Təşəkkür edirəm ki, bugünkü dəvətimizi qəbul edib, təşrif buyurmuşsunuz. Çoxdandır yığış vurduq. Bizim inanclı siyasi məhbusların müdafiə komitəsinin toplantısı bir neçə aydır keçirilmirdi. Müəyyən səbəblər var, müəyyən təzyiqlər var, hamınız bilirsiniz. Son zamanlar gələn məlumatlar həqiqətən narahatçılıq doğurur, təşviş doğurur. Həbsxanalarda yatan dindar qardaşlarımıza qarşı artıq belə demək mümkünsə analoğu olmayan qəddarlıq nümayiş olunur. Təzyiqlər göstərilir. Bu təəssüf hissi ilə mən deyiləm, acı təəssüf hissi ilə. Siz bilirsiniz ki, biz Hacı Dönüşənlə əvvəl qapalı, Qobustan qapalı tipli həbsxanasında olduq. Ondan xəbəriniz var. Və orada Hacı Talih ilə görüşdük, Hacı Mövsüm Səmədovla görüşdük və Nardavan məhbusu Cabbar Cabbarzadə ilə görüşdük. Ondan sonra bu yaxınlarda biz 15 saylı cəza çəkmə müəssisəsində olduq. Hacı Hicab məhbusu Hacı Ruhullah ilə görüşdük və digər məhbuslarla görüşməyə imkan vermədilər. Amma biz oradan çıxandan sonra xəbər aldıq ki, Seyfəddin Şirvanovun sağlamlıq durumunda problem var. Qardaşı da gəlmişdi, Cəmal buradadır. Və mən həbsxana rəisi ilə əlaqə saxladım, təkidlə xahiş elədim, tələb elədim ki, onu müalicə müəssisəsinə köçürsünlər. Sözün doğrusu, köçürtdülər, belə yarımçı, ala yarımçı köçürtdülər. Bir neçə gündən sonra da, elə oldu ha? Bəli. Bir neçə gündən sonra... Həkim yaxınlaşmadan geri göndərdi, 2 gün saxladılar. Ondan sonra xəbər çıxdı ki, Fərhad Muradovun vəziyyəti çox ağırdır, ölümcül vəziyyətdədir. İndi buradakı uşaqlar yəqin ki, ondan xəbərdardırlar. Və yenidən mən həbsxana rəisi ilə əlaqə saxladım, Hacı Rövşənlə bərabər və bizi əmin elədi ki, siz deyən qədər də vəziyyəti ağır deyil. Və mən inanmadım sözün doğrusu ona. Dedim, əgər ağır deyilsə, onda ailəsi qapıda gözlədik, ailəsini qəbul edin. Ondan sonra ailəsi görüşdü, həqiqətən ağır idi vəziyyəti. Amma biz çox böyük bir təşvişlə və çox ısrarla onları görüşdürdük. Əks təqdirdə çox böyük həyəcan təbili çalınacaqdı. Çünki həyatı üçün doğrudan da böyük bir təhlükə var idi. Dindarların vəziyyəti haqqında hamıya məlumdur. Onun üçün mən geniş danışmaq istəmirəm. Çünki gəncə hadisələri artıq heç bir məntiqə sığmayan, heç bir humanizmə, insanlığa, qanuna sığmayan hərəkətlərə yol verilir. Həm istintaq vaxtı, həm də indi məhkəmə vaxtı. Elə hadisələr orada olub ki, onu kimə danışsan inanmaz. Məsələn, dünən birini elə Oktay bəy, hayif ki, gələ bilmədi, onun həyat yoldaşı operasiya olur. Allah şükür. Demək, mən görüşdüm bir çox Gəncədə həbs olunanların valideynlərlə görüşdüm. Elə şeylər danışırlar ki, valla, bu 37 və yaxud bu konsulagerdə olan dəhşətlər onun yanında heç nədir. Tək ki, biri dərman istəyib, dünən onu yazmışdılar. Acı dərman istəyib şeydən, gözətçidən. Bu gözətçinin acığına gəlib. Bunu tutub döyüblər, ayağından asıblar. Ağzından qan gələnə qədər döyüblər. Bu nə deməkdir? Bu nə vəhşilikdir? Hansı ölkədə yaşayırıq? Hansı dövrdə yaşayırıq? Dindarlara qarşı bu nə deməkdir? Mən valla başa düşmürəm. Qardaşlar,
dindar camiye içerisinde en layıkatlı adamlarımız Hacı Talib'di, Hacı Mövsüm Səmədovdu, Şeyh Sərdərdi ve diğerleri hamısı hapisdən. Müharibə, Mövsüm Səmədov dedim. Müharibə Qarabağ mövzusunda Mübariz İbrahimov tutar ki, dindardır. Biri de öz balasını çıxartsın, desin ki, benim de bir mübariz gibi balam var. Gelip müharibədə qəhrəmanlıq göstərir. Siz ne istəyirsiniz? Bu dindarlardan, inanç sahiblərindən əxlaqı təlqin edən, mənəviyyatımızı, mənəvi əxlaqı dəyərlərimizi qoruyan insanlardan ne istəyirsiniz? Məhkəməsiz, şahidsiz, nə bilim, sübutsuz neçə nəfərin başına güllə sıxıblar. Gəncə hadisələri vaxtı, Tərtər hadisələri vaxtı, Nardaran hadisələri vaxtı. Buna son qoymağın vaxtıdır. Bu hakimiyyət bunu başa düşsün. Nəhayət ki, bu cür, bu qədər Allahsızlıq eləmək olmaz. Elə qanunu qoyuram kənara, humanizmi. Gündə deyirlər ki, biz tolerant ölkəyik, multikultural dəyərləri qoruyuruq. Hanı, hanı multikultural dəyərlərin sənin tolerantlığın? Nəyisi, üzr istəyirəm, emosional danışdığıma görə. Bugün tədbiri daha ətraflı nə baş verir ölkədə inanclı kəsimə qarşı, nə baş verir o vaxta demək əyləşin. Təqbətli. Xoş gəlmişsiniz. Söz verir. Və hamının da bu mübarək Ramazanda oruç tutanların ait ibadətlərinin vəzifələrinin qəbul olmasını mütəllə Allahdan istəyirəm, amma Eldəniz və özü geniş ətraflı giriş verdi. Təşəkkür edirəm. Nədən başlayıb? Kimi deyir? Bu cəmiyyətdə zorlanmayan, bu cəmiyyətdə represiya olunmayan, bu cəmiyyətdə haqqı tapdalanmayan, bu cəmiyyətdə şərəf ləyaqəti yerinə sürünməyən nə qalır ki? Bu cəmiyyətdə yalnız bizim Azərbaycan xalqının belə çıxışı yaşamaq haqqı bulu yoxdur. Əcnəbi gəlib lüt gəzə bilər, buna tolerantlıq göstərilməlidir. Amma kimsə Allahu Əkbar desə, bu mütləq dövlət çevrilişidir. Bu mütləq, yəni, haradansa öyrədilib gəlmiş insanlardır. Çünki Allahın əkbar olmasını tanımaqdan ötürü, bilməkdən ötürü mütləq hansısa xarici ölkənin xüsusi kəşfiyyat idarələri bunu təlqin edə bilər. İnsan özü Allahı tapmalı, Allahı axtarmalı, Allahın əkbar olduğunu söyləməməli. Belə cəmiyyət olur, belə dövlət olur, belə idarə etmə olur. Paşinyan yallı gedir Qarabağda. Qarabağ qazisi etmədiyi cinayətin cəzasını çəkir. Bu nə cəmiyyətdir, bu nə dövlətdir. Turlar təşkil edirlər. Bizimki də qədər yolları bağlı formula təşkil edir. Cinayət olmayan yerdə cəza ayaq tutub yerik. Cinayət olan yerdə isə hamkordur, kardır, lal. Hamı da bilir ki, bir ömür yaşayacaq. Amma bu ömrü ya kölə kimi, ya bütün təhqirlərə dözür, sadəcə bir varlıq, bir də insan kimi, şərəflə, ləyaqətlə, namusla, qeyrətlə, abur həyə ilə yaşamaq yox olmaz. Niyə olmur ki? İndicə, əli cəlimiz dedi, çünki bunlar emosiyasız danışmaq olmur, çox vaxt bunu iradə edirlər. İnsanı atarsan bir odun içinə, yansın denə ki, yavaşca danışır. Nə cür olar, nə cür yavaş danışmaq olar, əgər mən o odun içində yana-yana deyim ki, yavaşca çıltı ilə danışım, mümkünü yoxdur. Hara əli uzatsın, birisi bir sahədə öv, mən heç ayırmıram da. Hər bir insanın inancı var. Hər bir insanın inancı var. Bu günlərin zülmə məruz qalan hər bir Azərbaycan vətəndaşıdır. Bugün Azərbaycanda o deyirlər ki, siyasi mübarizə belə getdi, ictimai, bu gün Azərbaycanda xilas olmaq mübarizəsi gedir. Bu irticacı rejimdən xilas olmaq, amanda qalmaq mübarizəsi gedir. Və bu da ayrı-ayrılıqda, tək-təklikdə mümkündür. Cəmiyyət birləşməsə, bugün məni, sabah səni, obisi gün obisini, həyəxşi nə olacaq?
stresimiz var. Hələ öz növbəsini gözləməlidir. Yəni bu cəmiyyətin, bu insanların, bu dövlətdən nəsə tələb eləmək haqqı, hüququ yoxdur. Konstitusiya oyuncaq olmalıdır. Kim gəldi bugün, sabah mən gəldim, bunun bu maddəsi mənə sərf eləyən kimi mən dəyişəm, sabah opsi gəldi. Yəni doğrudan, yəni bu qanunun aliliyi prinsipi olmamalıdır. Onda o niyə dövlət olsun axı? Hətta tayfa idarə etməsində də müəyyən bir sistem olur. Amma bu, belə deyək də ki, rus dilində deyəndə biraz o bespridel olanda açıq-açıqına mənəm-mənəm deyilir. Sən kimsən, va belə. Yəni sən vətəndaş olmaq bu ölkədə yəni gülüş hədəfidir. Sən kimsən? Necə mən kimi? Sən soru sora bilməsən ki. Və bu da ən pis budur ki, insanlar buna yəni normal artıq yanaşır. Qarabağdan danışma adam xəcalət çəkir. O insanın, nə bilim, bilmir. Çünki deyəsən bunlar istədiklərinə nail olublar. Deyə, eləyə, yəni bizi vətənsizləşdiriblər. Bizi dövlətsizləşdiriblər. Bizi öz taleyimizə biganələşdiriblər. Yəni siz nə var baş verirsən, başım salacaq, təqdir ilahidir. Bəzi ruhanilər də bunu minbərlərdən bilirlər xalqa. Hər şeydən danışırlar. 1400 əvvəlki Yezid belə elədi, elə elədi. Güya ki, o Yezidlə də dövran bitdi. Daha ədalətsizlik yoxdur, zülüm yoxdur. Daha həqiqətin dili qalması üçün şəhid olmağa gərək yoxdur. Amma elə deyil. Biz çoxluğun bunu nə vaxtsa anlayacağına zamana buraxırıq. O demək ki, bu dövlət yəni, yəni bunun varoluşuna ümid qalmış. Amma hər bir Azərbaycan vətəndaşı bu çağırışı qəbul edib, tədbirə gələndə də bizə bir elə-belə gəlirik də sıradan bitir ki, o sıradan bir tədbir görürük. Buna bu cür baxmaq olmaz. Bu bizim həyatımızdır, taleyimizdir, gələcəyimizdir. Nə tər buna bu cür baxa bilərik? Bu önlərin Fuad Qəhrəmanını tutdular, tutdular da. Nə üstündə tutdular? Bir dənə yazdı ki, ay zamanənin o ləbbeyk deyənləri haradasa? Aaa, bu nə çağrışıdır, nə deyək çağrışıdır? Soruşdu da, dedi Ardas. Nə anladın bu dünyadan, nə anladın bu gedişatdan? Hər il mənim kimi sinəsinə dövə-dövə bu yola düzələnlər. Elə yol üçün gedirdin, yaxsa nəsə bir təfəkkür elədin, tapdın. Tapmayaraq get də. Ona görə bunu nə qədə etsən uzatmaq olar, bu mövzudə nə qədə etsən danışmaq olar, hamında ürəyi doludur. Amma hamı çıxış yolu istəyir, çıxış yolu birlikdir, bərabərlikdir. Biz insanların inanclarına görə fərq qoymuruq, siyasi baxışlarına görə fərq qoymuruq. Hansı ki, bunun artıq bu cəmiyyətdə artıq bir əhəmiyyəti yoxdur. Çünki deyirəm, xilas olmaq, xilas. Birinin evi yananda baxmırlar ki, oraya köməyə gələn kimlərdir. Qalstukludur, qalstuksuzdur, inansızdır, inansızdır, saqqallıdır, saqqalsızdır, geyim fərqi yoxdur. Xilas olmaq lazımdır, o yandığını söndürmək lazımdır. Hamımız dərk elədiyimiz halda deyəndə ki, gəlin birlik nümayiş elətdən, o da gedir, o filan kəsdir, bu bəhmən kəsdir, o filan kəs, bəhmən kəs yoxdur ya. Ona görə də bu günlərim zindanın nəyinlə danışmaq? Çöl zindandan danışım, ya içəri zindandan danışım. Çöl zindan içəri zindandan betərdir. İçəri zindana düşdüm, məndən hər şey sağitdir. Mən sözümü dedim, dəvətimi dostuma, ailəmə, qonşuma, ətrafıma söylədim hə. İndi dahil orada təvəkkül Allaha. Amma məsələ burasındadır ki, çöl vayət zindanda, yəni məsələlərə düzgün yanaşa bilmirik. O baxımdan da biz hər gün bu faciə baş verir. Gəncə hadisələrində baş verənlərdən mən danışmaq istəmirəm. Niyə? Çünki kifayət qədər sosial şəbəkələrdə yazılıb. Və kifayət qədər insanlar dəvət olunurlar ki, gəlin, iştirak edin. Orada oturanı hər biriniz özünüzdən bilin. Tək gəncə işindən getmir. Sən Nardaran işindən üzübəri hələ bu günlərində daha çox belə deyək də ki, ictimai rezonans verən, mən bu əslində siyasi
yəni məhkəmə proses, siyasi sifarişli məhkəmə proseslərini nəzərdə tuturam. Ona görə də yəni hər halda hər kəs bu mövzuda deyəcək, biz əlimizdən gələn edirik ki, bir-iki nəfəri xilas edə bilər. İndi Eldəniz bəy dedi, Qobustan Qabalı həbsxanasında 3 məhbusla görüşə bildik. Orada 3 məhbus görüş ki. Yəni ona imkan oldu. 15 saat cəza çəkmə müəssisəsində biz dedi, Ruhullah Axundzadə ilə qısa müddət görüşə bildik. Digərlərinin görüşmə imkanı da verilmədi. Da indi dedi Eldəniz bəy ki, sonrakı proseslərdə də bir-iki nəfəri kömək edə bildik. O da 19 yanvar mitinginin belə deyim də ki, əks-sədası və onun ortaya gətirdiyi bəzi məsələlər. Amma indi yüzlərlə bax bu cür zindanda əziyyət çəkən insanlarımız var. Və onların qeyd-şərtsiz azad olunması bizim yəni dəyişməyən tələbimizdir. O deməkdir ki, əgər gündə yığışmırıqsa biz bu tələbi eləmirik və hər birimizdən kömək istəyirik. Hər birimizdən xahiş edirik, hər bir çağırışda bir olmağı bacararıq. Zamanımızdan bir ayrı yaşadığımız bu cəmiyyətdə bizi bürüyən bu fəlakət barəsində ən azından fikir mübadiləsi eləmək və bir yerdə bunun yollarını axtarmaq üçün yəni toplanmalıyıq. Yaşam tərzimizin hər tərəfi bax beləcə ürək parçalayan, təhsilimiz bu gündə, səhiyyəmiz bu gündə, hansı yerdən danışsaq elə eyni əhvalda, eyni şeydir. Amma mən bir məsələyə toxunmaq istəyirəm. Rövşən bəy dedi, onun fikrinin davamı olaraq, bəli, bugün birliyə əgər nail ola bilməyəcəksə, hər şeyi kənara qoyub, bir müstəvidə işimizi görməyəcəksə, heç nə nail ola bilməyəcək. Əvvəli təşəkkür edirəm ki, bəli, bu mövzunu biz siz tez-tez gündəmə gətirirsiniz, ən azından bu vacibdir. Mən burada iştirak edən, belə deyək, kifayət qədər təşkilat rəhbərləri var, siyasətdə öz sözünü demiş, ictimai siyasi fəallar var. Mən nə demək istəyirəm? Baxın, evin deyək ki, başçısı, evin deyək ki, sahibi. 5 dəqiqə evə gec gələndə, 10 dəqiqə evə gec gələndə narahat oluruq. Harada qaldı, necə oldu, nədər oldu? Bir anlığa təsəvvür edin ki, illərlə evin başçısı, evin atası yoxdur, evə gəlmir. Bunu bəlkə də demək asandır. Amma o adamlar ki, gedir, gəlir, o ailələrlə ünsiyyətdə olur. O ailədə, deyək ki, anadan çox, qohum əqrabadan çox o uşaqların gözündəki o intizarı, o uşaqların o ürəyinin dərinliyindəki o belə deyək də, küskünlüyü ki, görürük, ona rahat baxmaq mümkündür. Mən bugünkü gündə nə demək istəyərdim? İmkan daxilində, bilir Zəfər bəy bilir, yəni gedirəm, gəlirəm, ailələrdə oluram, ünsiyyətdə oluram, görürəm. Mən çox xahiş edərdim ki, ən azından bu uşaqlara diqqətimizi hər gün artıraq. 3 aydan, 4 aydan bir, nə bilim, bugün beynəlxalq uşaq günüdür, bu günləri Novruz bayramıdır, yox. Bu uşaqlara diqqət ayırmaq lazımdır. Onlar özlərini, inanın, ünsiyyətdə olub görürəm, sanki cəmiyyətdən təcrid olunmuş hiss edirlər. Onlarla söhbət edirəm, məsələn, məktəbdə görürsünüz ki, onların münasibət biraz başqa cür olur, hətta qonşularda biraz başqa cür olur. Onlar özlərini, belə deyək də, küskün hiss edirlər, cəmiyyətdən təcrid olmuş hiss edirlər. Axı, niyə belə olmalıdır? Bu uşaqlar bizim gələcəyimizdir. Bir neçə gün bundan öncə, ad çəkməyəcəm, bir ailəyə getdim. Təzəcə girmişdi, Ramazan təzəcə girmişdi. Bir balaca zəmbili qoyub qapıdan belə qapını tıqladıb qaçmaq istəyirdim. Nəsə ürəyimdən keçdi ki, bir qulaq asım. Qulağımı dayadım belə qapıda, 3-cü sinif şagirdidir uşaq. Elə ağlayır, elə ağlayır, elə ağlayır, olmayın ki. Məktəbdə nəsə istəyiblər, pul istəyir. Ana da deyir, yoxdur. 5-cə manat pul istəyirlər, bilməyəm nə ilə bağlıdır. Səhv etməmsə, deyəsən, 28 may ilə bağlıdırsa tədbir olacaq. Ana da dedi, uşağı söydü, başladı ağlamağa ana da. Siz inanırsınız, əlim ayağım boşaldı. Elə qapını bir dənə tıqqıllatdım, qaçdım. Yəni, bilməsin kim gəlib ora. Zəmbili qoydum, qaçdım. Yəni, bilirsiniz, heç nə də olmasa bu ailələrə gedə bilərik. Nəsə eləyə bilərik. Bax, mən bunu sizə
bu, burada əyləşən insanları ona çağırıram. Geç olmasa bunu edək. Odur ki, o insanlar ki, həqiqətən işgəncələrə məruz var, bunları biz müdafiəsinə qalxmalıyıq. Və gücümüz çatdığı qədər də bu insanları müdafiə edəmək. Onlar görməlidir ki, bəli, faşinət nə qədər onlara qarşı üzüm eləyirsə, nə qədər baskı eləyirsə, bir o qədər də biz onların müdafiəsində təhvil edilməliyik. Bugünkü tədbirdə, bayaq əvvəldə dedim, ondan sonradan da bizim bir dəyərli qonağımız təşrif gətirdi. Hal-hazırda nisbi azadlıqda olan siz yıllarla böyük cindana çıxmış iki qardaşımız əzizimiz iştirak edir. Fuad Qəhrəmanlı və Kərbəlayı Elçin. Qarşı yönəlik represiyaları, zülmləri, işgəncələri göstərmək üçün hər zaman 37-ci ilin örnək gətirdik, 37-ci ildə baş vermiş hadisələrə müraciət edirdik. Ancaq İlham Əliyev hakimiyyəti dövründə bu xalqın başına elə oyunlar gətirildi ki, artıq 37-ci il unudulub insanlar üçün. Bugün Tərtərdə baş verənlər, Gəncədə baş verənlər, Nardaranda baş verənlər Azərbaycan xalqının başına gətirilmiş 21-ci əsrdə sözün əsl mənasında milli fəlakətdir. Dövlət səviyyəsində həyata keçirilən terrorun ifadəsidir. Və biz elə bir dönəmə gəlib çıxmışıq ki, bu siyasətin nəticəsində bu ölkədə artıq siyasi mübarizə getmir. Kimlərsə hesab edə bilər ki, bu bir bəhanədir. Haqqın boğulmasına laqeyd qalmağı pərdələmək üçün bir bəhanədir ki, mən siyasətə qarışmıram. Nə zaman bu ölkədə siyasi mübarizə getdi? Siyasi mübarizədə siyasətlə məşğul olan insanlar həbs olunmaz. Söz, ifadə, fikir azadlığına, fəaliyyət azadlığına məhdudiyyət qoyulmaz. Bu ölkədə bir xalqın haqqı tapdalanır. Haqqla nahaq arasında mübarizə gedir. Şərlə doğruluq arasında mübarizə gedir. Və belə bir cəmiyyətdə biz İslamçı qardaşlarımızın bu gün həbsi ilə bağlı məsələlərini gündəmə gətirmişik, bu məsələdən danışırıq. İslam müxalifətdə olmalıdır. İslamçının yeri belə yerdə zindana keçməlidir. Vay o günə ki, Azərbaycanda doğrudan da Əmərlərin İslamı bərqərar olmuş olardı və onu təmsil edən Allah Şükür Paşa Zərənin İslamı hakim olardı. Hüseyin məktəbi nə zaman üçündür? Hüseyin nəyə görə, İmam Hüseyin nəyə görə şəhid olmuşdur? Nə zaman İslam ümmətində zülm təzahür edəcəksə, insanlar ailəsindən, canından, malından keçərək o zülmə qarşı dirənməlidirlər. İmam Hüseynin Beycə yaxınlığında bir çıxışı var ki, cəddim Məhəmməd Peyğəmbərdən eşitmişəm ki, bir hökmdarın ki, zülmün görək kimsə, o zülmü onun üzrə demək, o zülmü həyata keçirən eyni günaha sahib olar. Allah ehtiyacsızdır, Allahın bizim ibadətimizə ehtiyacı yoxdur. Allahın buyruqlarını biz eləmək bizim vəzifəmizdir və bu gün Allah bizə öz peyğəmbəri vasitəsilə, imamlarımız vasitəsilə, höcəti olan imamlarımız vasitəsilə nə etməli olduğumuzu çatdırırsa və biz buna görə bu gün inanslı deyə bir çoxlarımız susuruqsa, bu bizim artıq gerçə İslamdan sapmağımız deməkdir. İslam bizdən bunu istəmir. Və çox yaxşıdır ki, bu cəmiyyətimizin uğurudur, İslamın uğurudur ki, bu gün bu zülmə qarşı, bu haqsızlığa qarşı dirənən insanlar var, onunla barışmayan insanlar var və bu yolda öz azadlığını, öz həyatını qurban verən insanlarımız var. Bu İslamın qələbəsidir, bu İslamın üstünlüyüdür, bu bizim cəmiyyətin uğurudur. Və bu hakimiyyət uzun illər ərzində elə bir siyasət aparmışdı ki, əslində din, İslam hakimiyyəti dəstəkləyən, ona ləbbeş deyən, onun bütün yaramaz əməllərinə örtük çəkən, inanclı insanları haqq uğruna mübarizədən çəkindirən bir vasitəyə çevrilsin. Necə ki, korrupsiyonlar hüquq mühafizə orqanları vasitəsilə hüquqi dəyərdən salıblar. Bugün hüquq deyəndə insanlar işxən deyirlər. Çünki hüquq deyəndə məhz o korrupsiyonların əməlləri assosiasiya olan insanların təsəvvürlərində, o rüşvətxorların işgəncə verən, heç bir insan haqqını, heç bir insan hüququnu nəzərə almayanların əməlləri assosiasiya olur. Ona görə hüquq dəyərini itiribdir. Bu hakimiyyət harda müqəddəs nə varsa bu xalqın əlindən onu almağa çalışdı. Çünki bir millətin, milli şəxsiyyətinin qorunub saxlanılması, şəxsiyyət olaraq, milli şəxsiyyət olaraq baş verən haqsızlıqlara, öz milli varlığına yönəlik təhdidlərə etiraz edilməsi onun müqəddəs dəyərlərə sahib olmasına bağlıdır. Həyatda götürün, bir insan üçün müqəddəs olan dəyərlər yıpradılırsa, çürdülürsə, o insan şəxsiyyətsizləşir, hər cür təhqiri qəbul edir. Bugün bu millət üçün vətən məfhumu məhv ediblər. Baxın, Qarabağ üçün döyüşən Qarabağ qazilərini bugün ən qondarma ittihamlarla, açıq-aşkar böhtanla bugün həbsdə saxlayırlar. Niyə? Cəmiyyətə göstərsinlər ki, bu vətənin heç bir dəyəri yoxdur. Bu vətən üçün fədakarlıq eləməyin heç bir dəyəri yoxdur. Vətənə dəyərdən salmağa çalışırlar. O qazilərin siması. Söhbət orada təkcə qazilərə yönəlik, bugün Asif Yusifliyə, Salih Rüstəmliyə, Baba Kəsanova yönəlik ittihamdan getmir. Söhbət vətənə qarşı, vətən uğrunda döyüşənlərə qarşı ittihamdan gedir. Onlara verilən dəyərdən, onlara olan münasibətdən gedir.
və vətən anlayışını dəyərdən salırlar. Bugün dediyim kimi hüquq anlayışını dəyərdən salırlar. Bugün din anlayışını dəyərdən salırlar, İslam anlayışını dəyərdən salırlar. Bunlara nəzir yığan İslam anlayışı lazımdır. Bunlara hakimiyyətə ləbbey deyən, İlham Əliyevə tərif deyən, Allah şükür başazadənin təmsil edən İslam lazımdır. Bunlara haqq uğrunda, həqiqət uğrunda cəfakeşlik edən, öz ibadətinin dəyərini həm də haqqa tapınmaqda, haqq uğruna mübarizədə görən müsəlman lazım deyil, din anlayışı lazım deyil. Ona görə də total əslində biz bir belə deyək də şərin, satanizmin tövbədə həqiqətə qarşı təcavüzünlə üzbəyüzüyük. Burada Allah hədəf seçilibdir. Burada xalq hədəf seçilibdir. Burada ayrı-ayrı fərdlər hədəf seçilmir. Kimlər ki burada özünü haqqın cəbhəsində görür, kimlər ki özünü Allahın cəbhəsində görür. Qurani-Kərimdə necə ki buyurulur, deyir, bir var Allahın firqəsi, bir də var şeytanın firqəsi. Kimlər ki özünü Allahın firqəsində görür, onlar hədəf olmalıdır. Təbiidir bu. Bu bir mübarizədir. Və kimlər ki bugün ölkə hüququn tapdanmasına qarşıdır, hüquqa qarşı aparılan təcavüzə qarşı cəbhədə görür, onlar zindanda olmalıdır. Və biz bilməli ki, toplu olaraq, millət olaraq bizim varlığımız hədəf alındır. Və biz hamılıqla, burada təbii ki, biz hər dəfə gəlib o məsələnin üzərinə çıxırıq. Bəs çıxış yolu nədədir? Çıxış yolu yeni bir aspekt ixtira eləməyə ehtiyac yoxdur. Çıxış yolu, bizdən əvvəlki xalqlar o çıxış yolundan istifadə edirlər. O çıxış yolu ilə gedib azad oldular. Nədir? Topluca müqavimət. Topluca müqavimət. Bugün bizim məhz İslamçı qardaşlarımızın məsələsi müzakirə olunduğuna görə məsələnin üzərində xüsusilə dururam. Bugün bizim nə qədər İnanslı qardaşımız var ki, öz dini vəzifəsini məhsidə gedib, ibadət edib evinə gəlməkdə görür və hesab edir ki, bu ibadətlə cənnətdə artıq öz yerini bronlaşdırıbdır. Allahın sanki onun o ibadətlə, namazına ehtiyacı varmış. Və bu gün o adamlara o həqiqəti çatdırılmalıdır. Bizim təbliğatımız getməlidir, təşviqatımız getməlidir. İnsanlarla durmadan işləməliyik ki, əzizim, sən birinci növbədə haqq qarşısında imtihan verirsən, haqq uğruna mübarizə ilə Allah qarşısında imtihan verirsən. Quran-ı Kərimdə nə deyir? Quran-ı Kərimdə deyir ki, namaz qılın, çünki o sizi pis insanlardan, pis əməllərdən xoşa gəlməz hallardan çəkindirir. Əgər sənin ibadətin pis əməllərdən, xoşa gəlməz hallardan səni çəkindirməyəcəksə, o ibadətin Allah yanında bir dəyəri qalmır. Və bu gün biz insanlarımıza bu İslami dəyəri çatdırsaq, bu İslam yanaşmasını, bu Quran həqiqətini, bu Quran yanaşmasını çatdırsaq, biz xeyli sadə dindarımızı tərpədə bilərik. Biz gözləməməliyik ki, kimlərin isə vicdanına toxunacaq, onlar nə zamansa meydana gələcək ki. Bu gün bizim xeyli sadə insanlarımız var ki, onlar hələ növbənin onlara gəlib çatacağını anlamırlar. Bu gün bizim xeyli sadə soydaşımız var ki, oğurlanan büdcəni öz şəxsi əmlakı hesab eləmir. Hesab elə ki, dövlətin büdcəsidir, oğurlanmalıdır. Hüquqi tapdanan vətəndaşı özünün yaxını hesab eləmir. Hesab elə ki, ona növbət çatdı. O istisnadır. Bu həqiqətləri çatdırmaqdan keçir. Bütün xalqlar həqiqəti car çəkməkdən, həqiqəti deməkdən və həqiqəti anlamayanlara onu çatdırmaqla azad olurlar. Bizim gücümüz kütləviliyimizdən asılı olacaqdır. Və hakimiyyətin bugün apardığı siyasət nəyə xidmət edir? Fikir verin. Mitinglə 19 yanvar mitingindən sonra razılıq vermədi. Niyə vermədi? Çünki bilirdi ki, o aksiyalarda o həqiqətin çatdırılmasına bir vasitədir və daha böyük kütlə ilə üzbəüz qalacaq və o kütləvi gücün qarşısında aciz qalacaqdır və bugünkü öz başlanğıcları davam etdirə bilməyəcək. Ona görə də bir halda ki, bunlar bu cür kütləvi aksiyaya imkan vermirlərsə, ancaq bizim dilimizə ki qıfıl vurmayıblar. Bizim əlimizə ki qıfıl vurmayıblar, əlimizə ki qandal vurmayıblar, biz yaza bilərik, biz danışa bilərik. Hər kəs hesab eləməlidir ki, bugün biz hər bir sözümüz, hər bir yazımız, hər bir danışığımız haqqa xidmətdir. Əgər biz haqq yolunda çalışırıqsa, səmimi isə və çalışmalıyıq ki, mümkün qədər, bilirsiniz, nə etdim sualına necə cavab verməli olar, mən nə qədər insanın düşüncəsini aydınlatdım. Mən nə qədər insanı özümlə bir sırada bu mübarizəyə cəlb elədim. Əgər hər bir kəsimizdə, bugün minlərlə insan, bugün sosial şəbəkələrdə var, minlərlə insan bugün siyasi partiyaların üzvüdür. Əgər o məsuliyyət hissini biz gətirə bilsək, bizə başqa şey lazım deyil. Nə qərbin, nə şərqin köməyi. O məsuliyyət hissini gətirə bilsək ki, hər kəs hesabatlıqla özünə töhfə versin ki, mən nə qədər insan gətirdim, mən bugün mübarizəyə nə töhfə verdim, xalqımın azadlığına mübarizəyə hansı töhfəni verdim, inanın ki, qısa zamanda Azərbaycan xalqının müqaməti qarşısında heç bir güc dayana bilməz və bizim kütləviliyimizin də qarşısında heç nə ala bilməz. Allah köməyiniz olsun. Sağ olun, təşəkkür edirəm. Demək, Fuad bəy ona qədər də bu mübarizənin önündə olub, zindanda da mübarizəsini davam elətdirib və bu günlərində yenə də öz vəzifəsinə əncam verir. Mən elə indi digər bizim azad olmuş qardaşımız Kərbala Elçin nasıl ona söz vermək istəyirəm, əgər təbii ki, istəyi arzusu varsa çıxış eləmək, buyurun, sizdən söz. Hər şeydən əvvəl zindandakı qardaşlarım, biz ünsiyyətdə olduqlarımız var idi və
birbaşa müsəddə olduqlarımız var idi, bir də dolayısıyla müsəddə olduqlarımız var idi ki, olan hər birinin qocaq doğusu salamını çatdırıram sizə. Və ruhiyyələri çox yüksəkdir, biləsiniz. Düzdür, aralarında xəstələr var, kifayət qədər ciddi xəstəli olanlar var. Amma bu ilə bərabər çox yüksək əhvə ruhiyyədədirlər. Biz olmadığımız müddətdə, yəni zindanda olduğumuz müddətdə siz əzizlər bizi çox belə deyək, çətinlikləri müqabilində kifayət qədər əzab-əziyyətə tab gətirərək müdafiə eləmişsiniz. İstər bu dəyirmi masalarda olsun, istər meydanlarda olsun, istər hər hansı bir diskusiyalarda bulan özləri ilə bu formalarda müdafiə eləmiş, ona görə sizin hər birinizə təşəkkür edirik. İndi burada ola bilər ki, bir qisim iştirak edir. Yəni, bir-bir ad çəkmək istəmirəm, elə hamıya ziyalı deyə müraciət edirəm. Siz əziz ziyalıların hər birinə çox sağ ol deyirəm, təşəkkür edirəm. Həm öz adımızdan, həm də zindanda olan digər qardaşlarımızın adından. Bu təşəkkür bir sözlə ifadə olunmaz. Yəni, bir sözlə biz deyək ki, təşəkkür de, sizin elədiklərinizin əvəzi ödənməz. Amma hər halda bunu biz özümüzə vicdan borcu bilirik ki, dilə gətirək. Mən bir tərəfdən yüngülvari 5 dəqiqə məsələyə yanaşmaq istəyirəm ki, əslində bu günləri zülüm və zalım çox aydın şəkildə bilinir. Kifayət qədər onların zülmü ifşa olunub. Fuad bəy danışdı, mən Fuad bəyin ümumiyyətlə o məhkəmələrdən əvvəl məhkəmələr dövründə də, sonra da biz həmişə onun çıxışlarını izləmişik. Bugün tamamilə başqa bir ruhiyyədə Fuad bəy təsir bağışladı. Əslində, baxın, bugün zalim hansısa bir formada istəyir bu cəmiyyətə zərbə vursun, amma görün nə qədər böyük bir xeyir verib ki, bizim inancılarımız bəzi hallarda bu sözləri eşitməyə möhtacdırlar, belə deyək. Yəni, kifayət qədər yerlər yoxdur ki, belə bir sözlər eşitsinlər. Görün, nəzə belə bir işlər görüblər ki, Fuad bəy bu günləri çox geniş formada, sadə dildə məsələni izah eləyir, başa salır, yolu göstərir, bu bir tribunadır. Mən onlara bir dənə şeyə görə çox sağ ol düşür, düzdə heç bir şeyə görə onlara çox sağ ol düşmən, bir şeyə görə dəyər. Bugün bizi bir-birinə tanıtdırıblar. Düzdə ortada şəhidlər var, düzdə çox ağır cəzalar verilib bizim qardaşlara. Kifayət qədər inciniblər, işkəncə veriblər, əzab əziyyət edib, bunları bilirsiniz hamısını. Amma bizi bir-birinə tanıtdıra bildilər, bizi bir yerə yığa bildilər. Biz özümüz bir yerə gələ bilmirdik, belə deyək. Bütün bu qardaşların, bu insanların əzab əziyyətinin nəticəsi oldu ki, biz bir yerə yığışa bildik. Nəticədə düzdür, bu günləri məhbusların taleyindən danışırıq. Amma yaxşı olar ki, mən özüm məhbus olmuşam və bilmək olmaz sabah da harada olacaq. Məhbus olduğuma görə bu sözü məsuliyyətlə deyirəm ki, onların taleyindən çox ölkənin taleyi haqqında danışmamız daha məqsəd uyğundur. Çünki onlar da öz taleylərini bu ölkənin taleyinə qurban veriblər. Onlar şəxsi maraqlarını qurban veriblər ki, bu millətin, bu xalqın gələcəyi rifahlı gələcəyi olsun. Bu millətin balaları yaxşı yaşasınlar. Yəni, yaxşı yaşasın söhbət ondan gelmir, yağbal içində olsunlar. Heç kim yağbal istəmir. Halbuki bu millətin, bu xalqın nümayəndələrinin haqqı da var ki, onlar yağbal içində yaşasınlar. Kifayət qədər bizim təbii sərvətlərimiz var. Ən azından mənəvi dəyərlərimizin qorunması istiqamətində çox güclü addımlar atmaq lazımdır. Mən bayaq bir fikir səsləndirdilər, getdilər, onlardan məsələsi. Onu dəstəkləmək lazımdır. Bu günləri nəinki ölkədə ayrı-ayrı şəxslər həbsdədirlər. Əksinə, bugün xalqın inancı həbs altındadır. Bugün Nardaran kimi bir köklü qəsəbə, tarixi adət-ənənələri olan, milli adət-ənənələri olan, belə deyək də, təkcə dinlə tanınmayıb Nardaran. Nardaran həm də Muğam beşiyidir. Nardaranda həm də çoxlu kifayət qədər dəyərli ziyalılar yetişdirib Nardaran. Nardaran kəndini bugün sanki həbsdə saxlayıblar. Sanki o belədir, yəni mühasirə alıblar. Bizim də şəkillərimizi vurublar postlara, Nardana buraxmırlar bizi. Düz deyin, biz orada böyümüşük, istədiyimiz yerdən oraya girib çıxa da bilərik. Bəlkə də girib çıxırıq, indi narahat olsunlar bu. Amma qaldı ki, yəni bu yaxşı bir haldır. Bu hara gedir bu gedişatla? İstənilən halda ölkədə insanların xeyrinə hesablanmayan məsələlərdir. Yəni bu milləti, bu dövləti əgər düşünürsə, kimlərsə, çox böyük addımlar atmalıdırlar, cəsarətli addımlar atmalıdır. Biz buradan qarşı tərəfə də deyirik ki, qorxmasınlar. Ondan qorxmasınlar ki, ölüm hamı üçün gələcək bir gün. Ölümdən sonrasından qorxsunlar, ölümün gəlməyindən qorxmasınlar. Bu ölüm olsa gələcək. Amma elədiyi əməllərin müqabilində az da olsa düşünsünlər ki, ölümdən sonra çox çətin sorğusal gözləyirlər. Bəlkə də sorğusal olunmadı əksəriyyəti. Çünki o qədər vəhşiliklər ediblər, o qədər işgəncələr ediblər. Mən özümə söz vermişəm ki, çıxandan sonra orada baş verən işgəncələrdən çox danışmayın.
Və bu baxım, bu tərəfdən də yəni, onu qeyd edeyim ki, əslində zindan qorxulu yerdir. Bunu bütün Azərbaycan xalqı bilsin. Çox gözəl yerdir. Və bunu belə də demək lazımdır. Yəni, zindanın özünün gözəllikləri var. İnsan zindanda tapdığını çöldə tapa bilmir. Tam məsuliyyətlə deyirəm bunu. İstəyir mənəvi baxımdan olsun, istəyir düşüncə baxımdan olsun, hətta təhsil baxımdan belə. Və çox sakitçilik olur insan üçün, yaxşı düşünə bilirsən. Mən məsələn çıxmışam, mütaliəm azalıb. Demirəm, namı geçsin, zindana mütaliə edirsin. Amma bunu, bu sindrom elə bilər sınıb ölkədə. Söz yox, biz hər zaman öz milli dəyərlərimizi daim düşünməliyik. Bu dövlət gənc dövlətdir, cavan dövlətdir. Burada kifayət qədər yaşlı nəsil nümayəndələri var. Onlar daha yaxşısını bilirlər. Bizdən daha çoxunu görüblər. Bilirlər ki, hansı proseslər gedir dünyada, regionda hansı proseslər gedir, qonşuluqda olan ölkələrdə hansı proseslər gedir, Azərbaycanın necə təsirlər var. Bütün bunların müqabilində hesab edirəm ki, biz bir də bu məsələdə deyim və xahiş edeyim sizdən. İnazlı kəsimi, dindar insanları biz ümumi kütlədən ayırmayaq. Yəni, onlar da Azərbaycanın vətəndaşıdırlar və bu millətin tamamı elə müsəlmandır. O müsəlman da elə əksəriyyət də əhlibiyyət ardıcılıdır. Yəni 98% əgər müsəlmansa, onun 86-87% əhlibiyyət ardıcılarıdır. Yəni biz buna ayırmayaq ki, inanclılar belə oldu, filan oldu. Bugün əgər Fuad bəy də namaz qılır, biz də namaz qılırıqsa, Rövşən bəy də namaz qılırsa, yəni bu artıq bizim birliyimizdir, birliyimizin göstəricisidir. Hansı bir müsəlman da namaz qılmırsa da belə, onun da müsəlman adı üstündədir. Yəni biz ayırmayaq ki, İslamçılar, dindarlar, biz bu günləri müxalif düşərgədən də həbs olunanları, İslami düşərgədən də həbs olunanları, bu düşərgə olaraq adlandırmaq olar. İslam Partiyasının özünün məhbusları var, Müsəlman Birliyinin ən çox məhbusu olan təşkilatdır, Xalq Cəbhəsinin, digər təşkilatların kifayət qədər məhbusları var. Bunlar hələ hamısı müsəlmandırlar, bunlar hələ hamısı azərbaycanlıdırlar, Azərbaycan millətinin nümayəndələrdir. Biz ayırmayaq ki, dindarlar, inansırlar, əslən bu düşmənin məsələsidir ki, bizi ayırırlar müxtəlif cəhbələrə. Eyni adamlarım. O baxımdan təklif edirəm ki, gələcəkdə ümumi adlandıraq bu məsələni. Düzdür, xüsusi olaraq İslamçı Məhbusların Müdafiə Komitəsi fəaliyyət göstərir, təşəkkür edir onlara. Amma burada ayrımlar olmasa yaxşıdır. Çünki ayrımlar olanda başqa cür məruzələr edirlər hansısa bir formada beynəlxalq təşkilatlara, müəyyən xarici dövlətlərlə görüşəndə İslamçıları burada üzr istəyirəm. Xoxan kimi nümayiş elətdirirlər. Bəzi hallarda çox rahat şəkildə müsəlmanları, İslamçıları Azərbaycan xalqının namaz qılan vətəndaşlarını təxribata çəkməyi bacarırlar. Burada hər birimiz ayıq sahib olmaqla bütün bunların qarşısını ala bilərik. Biz də yəni içəridə olan qardaşların adından deyirik. Hətta məsələn ən orada ağır vəziyyətdə bu gün cəza çəkən Əbülfəz Bünyadının adından mən deyirəm ki, onların narahatçılıqları özlərinə görə durur. Bunu tam məsuliyyətlə deyirəm. Onların narahatçılıqları Azərbaycanda hüquqi müstəvidə işlərin inkişafıdır, Azərbaycan xalqının mənəvi dəyərlərinin qorunmasıdır, Azərbaycanda xalqın istədiyi işlərin baş verməsidir ki, inşallah Allah da tezliklə Ramazan ayı ehtiramına, hörmətinə bu işləri həyata keçirməyə sizlərə, bizlərə müvəffəq eləsin. Söz yox ki, onların hər birinin bu günləri bizimlə olmalı, biz tam səmimi qəlbdə ürəkdən işləyirik və bu istiqamətdə də hər zaman xidmətdəyik, nə lazımsa eləməyə hazırıq. Allah razı olsun, təşəkkür edirəm. Bismillahirrahmanirrahim. Əvvəla, məndə bu gözəl, hərəkətli ay münasibəti ilə bütün xalqımızı xüsusilə oruç tutan əzizlərimizi təbrik edirəm. Həqiqətən də xeyirli, bərəkətli ay və böyük xüsusiyyətdir bizim üçün ki, Allahla öz aramızı daha da gücləndirik, daha da möhkəmləndirik. Bu böyük şans, inşallah Allah bizə bir daha bu şansı inaniyyət edir. Həqiqətən də bizim bugünkü günümüz olduqca zəzalı. Məhbus qardaşlarımızın vəziyyəti və onların arxası icən olan da, azadlıqda olan qardaşlarımızın da vəziyyəti istər-istəməz ağırlaşıb və çətinləşib. Həqiqətən də əzə görüşən qardaşımız qəşəng bunu bəyan elədilər. Onlar vəzifələrinə əməl elədi, keçdilər, oturdular içərdə. Bir mənada rahat və deyincdirlər ki, biz təklifimizə əməl elədik. Amma yerdə qalanın, yəni həqiqin mənada çöldəkilərin məsuliyyəti daha da ağırlaşıb, daha da ciddiləşib. Ki, həqiqətən də biz nə eləməliyik, necə eləməliyik? Bu bizim üçün ağırlı və azlı və bəzi halda əlimizdən də bir şey gəlmir. İstəsək də əlimizdən bir şey gəlmir. Mən yeri gəlmişkən
əzizlərimizdən təşəkkür edirəm ki, gedirlər, zəhmət çəkirlər, Elləniz müəllim, Əziz Rövşa çalışıblar, indi bizə imkan yaradılmasa da, icazə verilməsə də, amma bu əzizlərimiz həqiqətən də canışanlıq edirlər və o canışanlıqlarının nəticəsindədir ki, şəraiti, imkanı əldə edə bildilər və bizim əzizlərimizlə görüşə bildilər və onlardan söz gətirə bildilər, onlardan yaxından da olsa görüşüb təəssüratını danışdılar bizim üçün. Həqiqətən də biz nə qədər çalışsaydı, əlimizdən gəlmiz. Bu bizim üçün olduqca azazaqlıdır, olduqca bizim üçün dözülməz vəziyyətdir. Amma o demək deyir ki, hələ əlimizi əlimizin üstündə qoyay, oturay, heç nə eləməyək, hələ da olmadı da. Yox, çalışmaq lazımdır və bizi möhkəm eləyən, bizi meydanda saxlayan da o gələcəyə olan qələbəmizdir. Həqiqətən də həm Həci Kərbəlayı Elçin qardaşımız, həm Fuad əzizimiz çox gözəl, həqiqətən də mən zövq aldım ikisinin də çıxışından. Olduqca gözəl və ətraflı, bizim bu günləri cəmiyyətimizdə çatışmayan cəhət ancaq İslam və dindir. Hamı dindən danışır, hamı. İstiq Meçiddin minbərində çıxandan tutmuş, adi çöldə gezəni insanlara eysən. Hamı din deyir. Kimə yaxınlaşsan deyir, müsəlmanam mən. Qurban olum Allaha. Yaxsa müsəlmanam mən, yaxsa əməldə mənim neyim var İslamdan. Yuxarıda dövlət başçısından tutmuş, üzə əşarəcən hamısı İslamdan, dindən danışır. Yaxsa bismillah, İslamdan. İslam səni bir dövlət başçısı kimi boynuma nə kimi vəzifələr, təklifləri qoyub, müsəlman olaraq. Demirəm, dindar, müsəlman. Müsəlmanın dindarı da vardır, qeyri dindarısı da vardır. Amma dindar, müsəlman olaraq mən neynə məliyəm? Müsəlman ölkəsi olaraq, müsəlman xalqı olaraq xalqım, necə mən bunlarla rəftar eləmişəm? Dildə, əməldə bəli, o dediyimiz kimi hamı müsəlmandır. Hamı İslamdan dəm vurub, İslamdan da. Amma əməl məqamında nə qədər mən İslamın dediyi qayda qanunlarına əməl eləmişəm, bu bizim üçün önəmdir, önəm daşıyır. Və bunu bilməlidirlər, İslam din deyəndə, dindar deyəndə tez gözünü işinin, nə bilim, o xoşa gəlməyən vitfasonunu, qiyafəsini çıxartırlar, qadınlı, kişili, bəd qiyafələr ki, İslam dindarlıq üçün dindar budur, terörisini ilə məşğul olsun, xoş. Elə bir vəziyyətdə ki, din budur ki, dini, yəni işini elə dünyada icad eləyən, yaradanlar elə məhz bu niyyətlə yaradırlar. İşidir ki, kim İslamdan, dindən, dindarlıqdan danışsa, İslamın gözəlliyini yox, onu çəksinlər önə. Bax, qan tökdü, teröristliyi ilə məşğul oldu, bax, filan, sən də sabahlar dindar olsun, belə olmaq istəyirsən, bunun yolunu gedmək. Elə bilir ki, dindar oldun, İslamı dini dəyərlərə əməl elədin, gərək köynəyi uzadırsan, dizməyəcə, əlində bir dənə uzun tezbə, saqqal və qafasa sinəvəcə, oturasan məsidin bir üçüncündə, ancaq Subhanallah nəmə. İslam din budur ki, İslamın gözəllikləri vardır, İslamın əzəmətini onlar bizdən daha yaxşı başa düşüblər ki, imkan vermirlər ki, biz İslamımızı, dinimizi Allah dediyi kimi oxuyub başa düşüb, dərk eləyə və əməl eləyə, tətbiq eləyə öz həyatımızda. Həqiqətən də Fuad əzizimiz çox gözəl bir məqama işarə edirdi. Onlar məndən, səndən qorxmurlar. Onlar həqiqətən də Allahdan qorxurlar. Allahın düşmənidirlər. Bəziləri bu zürnədirlər. Bəziləri Allahla, İslamdan qorxurlar. İslamı özləri üçün böyük bir tərəfi müqabil hesabı eləyiblər və İslama gücü çatmadığı üçün palanı da göçləyirlər. Bunların bəlası var budur. Budur. Gücü çatmı, acığını kimdən çıxmalıdır? Acığını məndən, səndən, müsəlman olaraq. Neyinki teksə dindar və qeyri dindar. Ümumi müsəlman olaraq ki, birdən bu hansısa bir sabahları İslamı dini ayinlərinə əməl eləmək istəyə, onda mənə yer qalmayacaq. Bunlar, amma sən qorxmamalısan İslamdan. Həqiqətən də İslam, əgər dünyanı da istəyirsən, hələ ahirət nə olacaq, necə olacaq, onda işimiz yox. Sən hələ bu dünyanın abadlığını istəyirsən, dünyada yaxşı hökmranlıq eləmək istəyirsən, yolu budur ki, gərək İslamın sözünə qulaq asasan. Yolu budur ki, Allahın dediyinə qulaq asasan. Allah kəlamına sözünə qulaq asasan. Dünyada
əgər dünya üçün yaşamaq istəsəndə yolunu Allah bizə başa salıb öz ayələrində, müqəddəs kitabımızda. Biz niyə dindən, İslamdan qaçmalıyıq və dini İslamı əks bu cürlədir? Odur ki, bu əgər bizim bu günləri təzyiqlər olursa və kəskinləşirsə, açıq aydın həqiqətən də o gəncə qardaşlarının mən həvalatından birində oxudum, rast gəldim. Səhv eləməsəm 8 il verdilər ona. Soruşdu ki, nə eləmişsən, işin, əməlin bu 8 il bunu nöş alır? Axı mən nə eləmişəm, sən mənə 8 il oxudun? Deyə sağladılar ki, o Allah-ı Ekber xışırdan sən idin. Deyə bəli, mən idim. Deyə, hə, ged onda. Və salam. Bir dənə Allah-ı Ekber cəzası 8 ildir. Sən niyə Allah-ı Ekber xışırdın? Görün, Allah-ı Ekber bizim xoşbaxtçılığımızdır, bizim saadətimizdir. Əgər biz xoşbaxt olmaq istəyiriksə, gərək Allah-ı Ekber deyək. Dünyanı istəyiriksə, gərək Allah-ı Ekber deyək. Ağa, Peyğəmbərimiz ilk təbliğatında bu cümləni işlətdi. Deyir, gəlüz, la ilahə illallah deyiz, xoşbaxt oluruz. Deməkdir, gəl, la ilahə illallah deyir, behişt qazan, cənnət qazan, qiyaməti qazan. Yox, deyir, xoşbaxt olmaq istəmirsən. Dünyanı qazanmaq istəmirsən, yolu budur ki, gəl mənim çətirim altında ol. La ilahe illallah de. La ilahe illallah de, dünyaya da çatasam. Bizim bəlamız bu günləri budur. Bizim bu günləri bəlamız budur ki, odur ki, bizim boynumuzda olduqca kəskin və ciddi məsuliyyətlərimiz vardır. Çalışmalıyıq, çalışmalıyıq və yorulmamalıydı. Əsas da bizim üçün bu önəmli olmalıdır. Heç vaxt ümidimizi əlimizdən verməməliyik. Heç vaxt deməməli ki, dayı bizdə alınmadı, qoy əlindəkilərini yolu deyiş. Yox, çalışmalıyıq, gecə gündüz çalışmalıyıq və istədiyimiz hədəfə ki, Allahın vədəsidir. Allah vədə verib öz müqəddəs kitabında ki, sən əgər çalışsın, sən israrlı olsun, mən dediyim yolda sabit qədəm olsun, Allah Taala sənin üçün yol açacaq. Allah Taala səni qalib eləyəcək. Qələbə səni iləndir. Bunu Allah Taala bizə vədə verir. Və bizdən qabaqkilərinə də bu vədəni verib, əməl eləyənlər nəticə alıb. Əməl eləyənlər də bizə də kifayətdir ki, biz də inanək, imanımız, əqidəmiz və xoşbaxt və aydın gələcəyə sidq niyyətlə inanək ki, mən qələbə çalacağam. Mən hədəfimə çatacağam. Mən istədiyimə nail olacağam və bunu daimən özümüz özümüzə təlqin eləməlidir ki, mən eləyə biləcəyəm. Mən hədəfə çatacağam. Lab üzü qibləyə uzansam da belə, dalsı üstə olsam da belə, heç nə əlim çatmır, hərəkət elə, amma bu inan bizi ilə olmalıdır. Bu əqidə bizi ilə olmalıdır ki, inşallah ki, Allahın vədəsi də iman əhli iləndir. Allahın vədəsi də bu əqidə sahibləri iləndir ki, inşallah Allah müvəffəq eləsin hamımızı. Diqqət üzə görəbə, çox sağ olun. Sağ olun. Mən əvvəl ayarı gözləyəm, bəlkə soru görürüm ki, Məram Hacı Mürsüm Çəmədovun dua salamlarını çatdırmaqla bərabər dedir, bizi soruşan hər bir kəsə deyir ki, həsbin Allah. Allah bizə kifayət. Həcı xanım, buyurun. Ki, onların münasibəti nə qədər sərtləşib, qəddarlaşıb, həddindən artıq
sərt münasibət göstəriblər. Bu mənə çox təəccübləndirdi. Amma sonra Hacıdan öyrənib bildim ki, orada bəzi hadisələr baş verir və onlara qarşı çox xüsusi kampaniyalar başlayırlar məhbuslara qarşı. Məxsusən bu siyasi məhbuslara qarşı ki, onların orada olmağın qətiyyən istəmirlər və onlara təzyiqlər göstərirlər bu barədə. Və çalışırlar hər bir yolla, onları aşağılasınlar, sındırsınlar. Hətta məsələn, Hacıya təzyiq göstərirlər ki, məsələn, məktub yazsın. Ancaq təbiidir ki, o məktub yazmaz heç vaxt at məktubu. Bir başqa adamın vasitəsindən, başqa bir məhbusun vasitəsindən o gətirib ki, məsələn, Hacıya xarş edib ki, mənə kömək elə, mən əf məktubu yazmaq istəyirəm. Özü üçün də, yəni, deyir ki, mən özüm əf məktubu yazmaq istəyirəm, amma sən mənə kömək elə. Hacı da zirək olduğu üçün başa düşüb, yəni, deyir ki, yəni, mən bu işdə sənə kömək eləyə bilmərəm. Yəni, istəyirlər ki, onun adından da olsa, Hacı bir ki, kəlmə yazsın, ya bir ki, cümlə yazsın əf barədə, amma alınmıyor. Başqa? Hacıdan həmişə soruşuram ki, belə, yəni bizim çox əlhamdülillah, Allaha elədiyimiz duaların əksəriyyəti qəbul olur, amma bir bu duamız ki, sizin tezliklə məsələn, bu məhbəs deyəndə, narahatçılıqdan azad olmamız niyə? Allahın dərgahında bu qədər gec, məsələn, hələ illərdir ötür, amma bu qəbul olmuyor bu duamız. O həmişə mənə deyir ki, yəni bu iş ki başlatmışıq çox böyük və əzəmətli bir işdir. Və əzəmətli olduğu üçün də gerek əzəmətli bir qələbəyə nail olsun. İnşallah bu hökm Allah Taala'nın dərgahında qəbul olunmuş bu duadır. Və tezliklə bu hadisə, bu baş verəcək və biz bunun şahidi olacaq, hamısının izzətlə azad olunmuş. Amma başqa bir proses də bizim cəmiyyətimizdə olmalıdır. O insanlara uyanışıdır, insanların doğrudan da o insanlıq işığının içərilərində yanmağıdır. Özlərinin əzəmətini, insan olmağını, haqqa, hüquqına çatmağını dərk etməkdir. Bunlar hamısı insanlara birər-birər də baş verməlidir, xalqımızın hər birisində baş verməlidir. Hansı günahımıza görə, deyim, yaxud hansı bir xətalarımıza görə ki, biz eləmişik, bu hadisələr baş verir və biz bunlardan keçirik. Və millətimiz bu vəziyyətdən keçir ki, yəni hansı bir xətəyə görə Allahın qəhrinə düşər olur ki, belə bir rəhbər ona hakim olur və belə bir əziyyətlərə ona salır. Mənə elə gəlir ki, insanlar bunu dərk eləməlidir və bu dərk eləyənə qədər bu vəziyyət davam edəcək, təəssüf ki. Amma hər halda bunun bir nəhayəti var. Və inşallah ki, bu işıqlı nur partlayışı baş verəcək bizim də ölkəmizdə tezliklə inşallah. Necə ki, əvvəllər xalqımız asta-asta oyanır. Ümumiyyətlə, Azərbaycan xalqı bir daş qazana bənziyir. Həm gec qızır, həm də gec soyulur. Nəsə, axır. Onda Həzrəti Əmir Əl-Məminin əleyhissalamın sözünə qarmaq istəyirəm ki, ən böyük dayaq haqdır. Və inşallah ki, biz haqdan yapışsaq, heç vaxt məqlub olmaq, heç bir kəsə qarşısın. Biz də öz növbəmizdə 11 ayın sultanı müqəddəs və mübarək Ramazan ayından bağlı cümlə burada iştirak eləyənləri və hamımızın simamızda Allahın bu ayına hörmət qoyanları hamısını səmimi qəlbdən təbrik eləyirik və bu o aydır ki, bu ayda olunan duaların heç birisi
çarçürük olmaz. Yəni Allah hamısını qəbul eləyək. Bizim də bir-birimizə səmimi dualarımız qəbul olsun. Ən önəmli, yəni özümün fərd olaraq öz tərəfimdən, öz düşüncəmdən deyirəm. Hər kəsin də özünün öz məfhumu var. Bizim üçün iki mühüm iş var ki, dualar onlar barəsində gecə gündüz o ay bitincə kəsilməməlidir. Və əlbəttə ki, o bəndələr ki, onlar ixlasla ibadət və itaat sahibləridir. Biri bizim Qarabağımız ki, bizim anamız sayılan torpağımız namus deyilən bir şey, mənfur düşmənin murdar əllərindədir. Onun xilas olması üçün bizim səbrimizi tükətsin Allah, amma təpərimizi, qeyrətimizi çoxaltsın. Və bizim zindanda olan Yusiflərimizə xalq tanısın, qiymət versin onlara. Xalq bunları tanısa, xalq bunların birinin min olmağını bilsələr, xalq mütləq ayağa qalxır və xalqın selinin qabağını heç kim ala bilməyəcək. Çünki bu da Allahın vədəsidir ki, elə kiçik surələrdən biridir, mənada çox böyükdür, həmin Nəsr surəsi ki, Bismillahirrahmanirrahim İzə cəə nəsrullahi vəl-fət və rəəytən nəsə yədxulunə fi dinilləhi əfvacə. Bəs sən görmədin, görmədiniz, ey cəmahata buyurur ki, necə insanlar dalğa-dalğa Allahın dininə gəlirdilər. Yəni, insan, xalq ayağa qalxsa, o xalqın izdihamını, selinin qarşısını heç kəs ala bilməyəcək. Bütün çıxışlar hamısı bu cümləyə, bu mətnə, bu mövzəyə toxunurdular. Çünki önəmlidir hamımız üçün ki, bizim bugün zindanda olan Yusiflərimizi hər kəs tanımadı və hamı o sözlərdə onu vurguladı ki, bizdə fərq olmamalıdır. Ümumiyyətlə, çalışıb inanclı kəlməsini yazılardan və sözlərdən çıxartmalıyıq. Azərbaycan xalqı böyük bir xalq olaraq, Allaha yaxın bir xalqdır, millətdir, təpərlidir, qeyrətlidir. Hamı da sual yaranır ki, görəsən Azərbaycan xalqı axı bu cür idi, nə olub bu cəmaata? Bu cəmaatın nəfəsini kəsiblər, bu cəmaatın əqidəsini sıxıb boğublar, ta o yerdə ki, insanları o qədər qorxu dərəcəsinə gətiriblər ki, Gəncə hadisələri ki var, onun birinci üzr istəyirəm də, yəni bu bir həqiqətdir, demirəm, hər yerdə danışan da oldu, əlin qoynuna qoyub narahat olan da oldu, hamısı ibadət kimi yazıldı Allah dərgahında. Bu hadisələrə təzə-təzə isti-isti reaksiya verənlərdən biri oldum, bir ana kimi harayımı qaldırdım və mənfur sifətləri də çəkinmədən üzə çıxartdım ki, məsələ budur. Məsələ budur və Gəncədə baş verən olaylar nə üçün baş verib, aranı qarışdıran kim olur, kim kimi öldürüb, kim kimin ölümündən öz vəzifəsi üçün yenidən istifadə edib, bunlar hamısı hər kəsə bəllidir, təfəkkür sahiblərinin hamısına bəllidir. Və Gəncə cəmaatını özüm şəxsən hiss elədim, duydum bunu ki, xanım bizə görüşsə, biz daha ürəklənəcəyik. Mən də görüşdüm, bir dəfə yox, iki dəfə getdim Gəncəyə. Amma bunlar hələ də nə qədər sıxılıblar ki, hörmətli məclis iştirakçıları. Biz tədbir keçirdirik, orada bir çox xanımlar şəkil çəkdirəmirlər bizinə. Çox ağlamalı, acınacaqlı vəziyyətdir. Növrəsdə xanım, biz şəkil çəkdirməyək, sabah mütləq bir gündə keçsə, beş gündə bizə dəyməsələr də ya oğlumuzu aparacaqlar, ya yoldaşımızı aparacaqlar, bizə dağ çəkəcəklər. Bu millətə nə qədər nahaq yerə dağ çəkmək olar? Nə qədər bu millət həm milli mənəvi dəyərlərini yaşayanda, həm haqqını tələb eləyəndə, həm bu cür yer altı, yer üstü sərvətə malik olan xalq gözü baxa-baxa o pis yaşayacaq, bir ünsür, bir qrup insanlar yaxşı yaşayacaqlar və qıraqdan millət onların kefinə, eşinüş ayyamına, məzluncasına baxacaq, amma cəmaat öz sözünü deyə bilməyəcək nəyə görə ki, gələcəklər gecə ilə ya bizi aparacaqlar hamılıqsan, ya da oğlumuzu, kürəkənimizi, həyat yoldaşımızı aparıb həbsə salacaqlar, bununla bizə dağ çəkəcəklər. Amma mən bugün yenə o söz cümləni təzəliyirəm, deyirəm ki, siz bu insanları həbs həyatına salmaqla bir neçə saniyəli ola bilər ki, haradasa dünyavi hisslərinizi sakitləşdirirsiniz. Amma and olsun Allahın bir adına, oruc ağzından Allaha and içmək və yəqinən bunu imanla demək. Siz dünyanızı yandırmışsınız çoxdan o heç, yediyiniz ilan zəhəridir, sizə dadlı gəlir. Çünki millətin qanını sormaq yemək ilan zəhərindən bətərdir.
Və siz ahirət adında heç bir şey, siz ölümdən başqa hər şey sizin yadınızdadır. Mən buradan səslənirəm sizə. Siz hər şeyi yadda saxlamısınız. Amma bir gün hamı kimi ölməyi, ən azından vicdanınız olsun, qeyrətiniz olsun İmam Hüseyin əleyhissalamın kəlamıdır ki. Yaxşı, dinə yaxın gəlmirsiniz, kişi kimi qeyrətiniz olsun, fikirləşin. Neçə gündən bir-birinin cənazəsində iştirak edirsiniz, birinin qəbristanlıqda, dəfnində. Yəni, bugünün sizin üçün olmağını da yaddan çıxartmışsınız. Bilmirsiniz ki, bugün bir göz qırpımında sizin üçün də ola bilər. Və bayaq Hacı Rövşən gözəl bir cümlə işlətdi. O da mənim yadıma yeni bir təzdənlər o sözü saldı ki, burada deməyə bilərdim ki, Yezid ondan da qutarmadı orada. Mən deyərdim ki, o Yezid lənətə gəlmiş, bunların yanında artıq toya getməli olubdur. Bəzən bunlar o qədər pis Yezid olurlar ki, o Yezidi bizə unutdururlar. O Yezid bir dənə cinayət elədi, bunların eləmədiyi cinayət qalmayıbdır. Bunlar artıq bilirsiniz neyinirlər, axırıncı aşırıma hər birimiz baxmışıq və təkrar-təkrar. Kərbəla İsmail Qəhmətlik deyir ki, Siz nə deyirsiniz, mənə nəyi başa salırsınız? Mən bir Allah bəndəsi olaraq Quran əhliyəm. Bunlar hər gün gəlir bir şeyi istəyir bizdən. Axırda da görürlər ki, hər nə desələr biz bunların sözünə baxacaq. Möhrü də ver, iştambili də ver. Görəcək, yenə yumşaqlıq elədik, dinmədik. Deyəcək, papağı da ver, namusu da ver. Gəlib həmin pik nöqtəyə dirənmişik. Xalqla hər nə cür kefləri istəyir, o cür rəftar eləyirlər. Yəni, bunlara bu sözü nə qədər demək olar, bunlar da bizə Çünki bunların təpkisinə qarşı xalqda təpki yoxdur. Xalq dayanıqlı daş kimi durmalıdır. Qarşı tərəf fikirləşsin ki, mən nə qədər böyük vəzifədə oturmuşamsa, deyəsən, dağ qayaya rast gəlibdir. Çünki qaya dağdan da güclü olur. Xalqa bunu çatdırmaq lazımdır. Biz xalqdan acıq eləməməliyik. Mən bütün bu hörmətli məclis iştirakçılarına deyirəm, bəzən özüm də küsürəm xalqdan. Özüm də o xalqın bir nümayəndəsiyim, küsmək lazım deyil. Xalqı həmin əzmə gətirib çıxartmaq lazımdır. Hacı Mövsüm Səmədov, Hacı Abgül, Hacı Talih, Seyid Fəramiz bir-bir sayınca yaddan çıxır da olur da, ruhullah qardaş, onlarla bərabər olanların hamısı, bunların hamısını bir-bir götürəndə baxaq görək arxalarında minlərcə, Namuslular yatır, yoxsa yox. Çünki İmam Zaman əleyhissalamın haqqında da onun zühurundan danışanda deyir, orada üç dənə amil mütləq olacaq. Biri Allahın lütfüdür, vədəsidir. Allah yardım eləməsə heç nə olmaz. İkisi xoş əxlaqdır ikincisi. Yəni, insan o qədər xoş əxlaqlı olmalıdır ki, bütün insanlar onun başına toplaşacaq. Bu mütləqdir ki, İmam Zaman o cür olacaq, dünya onun başına toplaşacaq. Görəsən, üçüncüsü nədir? Bunu biz Peyğəmbərdən eşidirik, bunu biz alimlərdən, üləma sinifindən eşidirik. Deyir, ixlas. O, Hacı Mövsümün arxasında ki, özü xalisdir, güc minə bərabərdir. Hacı Talih həmçinin, Hacı Talihin bütün çıxışlarına baxın, görün nədən danışır. Yəni, mən yuxarıda filanlara deyirəm, məclis hamısı bilir. Nədən danışır? Hacı Talih qız gəlinin icabından danışır. Deyir, mən sizin dünyanıza dəymirik, siz də bizim ahirətimizə dəymiyin. Sənin mənim hicabımla nə işin ola bilər? Və millətin yeraltı, yerüstü sərvəti ola-ola necə lazımdır? Xalq yaman gündə yaşayır. Din özəyi olanlardan şəhəri payız girər, girməz, evdə palto ilə gəzirlər. Niyə axı bu ölkənin hər şeyi var? Təşəkkür edirəm. Bu bir pedagogun vəzifəsidir ki, həmişə səbirlə danışmalıdır və səbirlə fikirlərini bildirməlidir. İndi səbir o demək deyil ki, yəsən durursan, dayanırsan, səbir odur ki, həm qılıncdan qalxandır. İndi bizim vəziyyət, ölkəmizdə vəziyyət, bu real vəziyyət budur. Sözsü olmur ki, bu real vəziyyətdə nəyə çıxar? Mən 2005-ci ildə artıq yenidən siyasi məhbuslar bir dağlar kimi başlayırdı. 2005-2006-cı il, 2006-cı ilin axırlarında Səyid Dadaşbəyli adlı bir dəstə, din dağlar həbs olundu. 2007-ci ilin fevralında Novruz Əli Məmmədov bir alim idi, yəqin eşitmişsiniz. Roman German dilləri sektorunun şöbə müdürü idi, deməli, Azərbaycan Elmər Akademiyasında. Və ona görə həbs eləmişdilər ki, İrana gedib cəmin 1-2 dəfə olub və səfərdə elmi konferansda iştirak etmişdi.
Bu, əfsuslar olsun ki, o vaxtı cəmiyyətimiz, o vaxtı biz buna, yəni, nə bir müdafiəyə qoşulduq, nə bir, yəni, çox anlaşılmazlıq yaradı. Niyə ki, müdafiə edədik? Yox, indi ümumiyyət, yəni, belə söhbət gedir, müdafiə gücümü zəif idi və o vaxtı MT-nin, bizim tanıdığımız bugün hansı ki, əksəriyyəti onların həbsxanadadır özləri də, MT-nin qılıncının az qala o tərəfi tərəfdə kəsirdi. Və mən deyək ki, Novruz Əli müəllimlə görüşəndə rəhmətlik bir sözü işlətdi ki, mən artıq yaşımı müəyyən bir dövrü yaşamışam. Bir dəstə gənclər tutublar Səyid Dadaşbəyli. Qan dəstəsi. Dedi ki, mən bilirəm ki, sən tələbkar, cəsarətli bir oğlansa, bax onları müdafiə edir. Onların heç bir günahı, heç bir fəhasinə də yoxdur. Doğrudan da o vaxtı mən onlarla maraqlandım. 2007-ci ilin təsəvvürdə əvvəlində gördüm ki, bunlar Azərbaycanın doğrudan da qaymalı, ən ziyalı insanlarıdır. Çox bunlar hamısı imkanlı, hamısı böyük, məsələn, deyək ki, neft şirkətlərində işləyən, xarici gedib gələnlər. Deməli, ölkədə düşünə bilən o ziyalı insanların güclü qüvvətləri bunları toplayıb zindana dökürlər, zindana atırlar. Və o vaxtı çox insanlar və həm də imkanlı olduğuna görə MTN qarşısında şərtlər qoyurdu ki, məsələn, filan qədər siz verməlisiniz, rüşvət verməlisiniz, yəni nədir ki, məsələn, filan, onlar da imtina eləmişdir. Deyək, 30-40 nəfər adam. O vaxtı əfsuslar olsun ki, bizim səsimizi doğrudan da işlən az oldu və biz o vaxtı canlı, məsələn, o vaxtı bizim ilk qoşmalardan Leyla xanım Yunus xüsusilə olaraq fədakarlıq və bayaq Eldəniz müəllim də ilk qoşulanlardan. O vaxtı biz deyik ki, od, yəni təzəcə başlanırdı yanmağa. Artıq o işarə idi ki, qarşıda böyük həlakət var. Olacaq. Və aşkar idi ki, qabaqda Nardaran faciələri gələcək. Artıq deyəcəklər, Nardaran 1, Nardaran 2, Nardaran 3, nə bilim, nə gedəcək. Təsəvvür edin, Elşən Mustafa oğlu, bir dəfə görəm ki, yenə də bunlar əksəriyyəti də İrana casusluq, vətən xaini 274, yəni hazırlıq həmcə, kim İrana gedib gəlir və yaxud Elşən Mustafa oğlu, baxıram, öyrənəm kimdir, bu da ziyalı, alim, bir-iki dəfə İrana gedib, dəfələr televiziyalarda çıxış edib, marifləndirici çıxışları aparır, nə üçün bunu həbs ediblər, heç kimdə bilmir. Qafqaz Müsəlmanları Ruhani İdarəsinin də informasiya şöbəsi rəsmən... Təsəvvür edin, özü də hakimiyyətə yaxın və özü də və hətta iki gün bundan əvvəl biz Ədalat Naminə Həmrəylik Komitəsində bir yığıncaqda mən übanada danışdım, onun öz qohumlarına, yaxınlarına zəng vururam ki, bəs gəlin, iştirak edin, əksəriyyəti çəkinir. Və yaxud Şəfəq Ağacan qızı, bu yaxınlarda bir jurnalist, Baku Prezidansı, çəkiliş edən xanım. Siz təsəvvür edin, indi onun bir epizodu sizə deyirəm ki, o məhkəmədə qadının əlinə qandalı vurubunu dartması nümunə. Mən düzü biz Fuad bəy də bilərdik, yəni deyilə həbsxanada olanlar da bilir, biz qadınları görməmişdik, kimsə belə qandala keçirdi dartmaq. O da bir jest, bir hərəkət nümayişkarına göstərilirdi ki, bax, həm narkotiki qadına atmaq. Yəni, deyək ki, onun çantasına və həm də o cür formada ki, bax, sizə belə cəza veriləcəkdir. Yəni, bir xof yaratma cəmiyyətdə, qorxu. Buna da əfsuslar olsun ki, yəni, kimliyindən asılı olmayaraq, indi insandır, ya qüsurları ola bilər. Amma biz o yerdəki siyasi məhbuslar haqqında Avropa Şurasının qətnaməsi var, tərifi var. Artıq pozulubsa, biz o siyasi məhbus kimi qəbul edəməliyik. Ümumi, mənim ədalət, yəni ümumi fikri budur ki, ədalətin bizim, sizin ədalətiniz ola bilməz. Kimliyindən asıl olmayaraq. Əgər haqqı taqdalanırsa, biz birləşib onu müdafiə etməliyik və xalqı, əlbəttə biz bəzən deyirik ki, xalqı qınamağa doğrudan da haqqımız yoxdur. Xalq, əslində xalqın önündə gedən ziyalılardır, düşünə bilən insanlardır. Və inşallah Allah Taala o düşünə bilən insanları, o ziyalılarımıza o qüvvət versin, səbir versin və bu səbirli, bu çətin mübarizədən də qələbə ilə qəsdur. Müqəddəsliyi də, əgər Qur'anı tapdalayıbsa, əgər məcid dağıdıb azan səsi kəsirsə və bu günləri günahkar azadlıqda, yəni amma günahsız insan zindandadırsa, bu nümunəni artıq olar göstərdilər. Elə Leyla Yunusun həbsi göstərdi. Və sonra Xədicə İsmail həbs olundu və nəhayət də Gözəl Bayramlı
siz deyirsiniz, mən Ləz bəyli iştirak edirdim, mən o məhkəmə zalından, yəni, artıq yəni, öyle bir hal çıxmağa məcbur oldum. Yəni, bu qadını məhkəmə zalına qolu bağlı gətir. Heç olmasa Qazaxdadır da bu məhkəmə. Nədir ki, nə olur ki, Guantanamadır ki, bunu belə gətirirsən, Əbu Qureybdir. Bir götürürsən, heç olmasa qolunu aç gətirir. Qadını iki qolu da bağlı şəkildə gətirdilər. O, şeyin içərisində saldılar. Yəni bu yəni görülməsi onu yəni insana bilir yəni təsir edir. Ona görə də bunun hardasa artıq insanlar bilməlidir ki, yəni hansı həddə gəlmişik. Bu axı siz qeyd elədiniz, yəni əgər bir çıtdaq düşəndə buna reaksiya verməkəş bir çıtdaq da çıxır. Sonra bir qədər avlandı deyək. Yəni, külək əsəcək, sönəcək. İndi od götürüb bu məmləkəti. Hamı da indi fikirə ki, indi bənə tər eləməli ki, bundan çıxar. Biz hər zaman heç kəsin dilinə gətirməyə, bəlkə də cürət eləmədiyi zamanda biz Səyid Dadaşbəyli dəstəsi haqqında, yəni bu cür adlanıb deyə biz də bu cür deyirik. Yəni, tarixdə də, proseslərdə də bu cür keçir Səyid Dadaşbəyli dəstəsi. Və kim bu işdən yaxından maraqlanırsa, həqiqətən də Azərbaycanın sayılıb seçmə, ziyalı, mənəviyyatlı, əqidəli, düşünə bilən, təfəkkürlü insanlarıdır bunlar. Və bu adamları nə qədər murdar, nə belə demək, saxta ittihamlarla həbs ediblər və bugünlərində onların ələ çox hissəsi hələ ki... Üç nəfər qalıb hələ. Yəni, mən ona, yəni bir nəfər də qalsa hələ, mən ona çox böyük, yəni çox hissəsi deyəcəyim. Bu günlərin burada həmin o həbsdə qalan qardaşımız Ceyhun Əliyevin xanımı, Günay xanım iştirak edir. Buyurun, Günay xanım söz sizdə. Səyid Dadaşbəyli dəstəsinin yəni, müdafiəsi uğrunda görülən bütün təşəbbüslərə görə təşəkkürümüzü bildiririk. Mən burada bir-iki yəni, məqamları açıqlama gətirəcəm. Mücahidə xanım dedi, o uşaqlar yəni, uşaqlar günündə həbsdə olan məhbusların uşaqlarını yad eləmək ilə mən deyərdim ki, artıq 12 il, 3 aydır Ceyhun Gül həbsdədir. Mənim böyük oğlumun, üzr istəyirəm, 16 yaşı var. Ayın 15 uşağın ad günü olacaq, o ad günü həvəsində deyil. Maraqlı deyil. O ancaq gözləyir ki, həcan atamız çıxar, o gün biz üçün yəni bayram sayılır. Bir bunu vurgulamaq istəyirəm. Bir də meydanlarda bugünkü gündə yəni İcazə verilməməyə gətirirəm sözümü ki, yəni mən uşaq idim düz o zamanlar. Burada bəziləri bilir, mənim atam cəbhəci olub, Qurtuluş Partiyasının üzvü olub və 88-ci ildən Azərbaycanın müstəqilliyi uğrunda məhz meydanlarda olduqlarına görə Azərbaycan müstəqilliyi qazandı. O 22 nəfər Azərbaycanın Moskvada əsir tutanda 18 nəfər buradan gedib, orada aclıq elan elədilər bir 19 gün, o azərbaycanlıların azadlığını əldə edib qayıtdılar. Yəni, sözümü ona gətirirəm ki, meydanlardan qorxmaq və yaxud onları qadağa qoymaq, yəni, mən belə görərdim ki, o qədər qorxulu deyil. Çünki biz Azərbaycan bugün azadlığı qazanıbsa, məhz bu meydanların nəticəsində qazanıb. Bir buna deyərdim, yəni danışılanlara əsasən. Bir də deyirlər qazilərə hörmət. O qazilərə də hörməti zatən qoymurdular. Mənim atam birinci taburda olub, 91-ci ildə könüllü gedənlərdən olub. İki gözünü Kərkicahanda qoydu, gəldi. Onun qayıtması üçün, yəni Türkiyədə əməliyyat olması üçün qısa danışıram ki, yəni vaxtı uzalmayayım. Dövlətə müraciət, yəni prezident avaratına gedib müraciət eləndə, orada hələ o zamandan deyirəm mən, 93-cü ildən ki, atama nalayıq söhüşlərlə, yəni prezident avaratına işləş eləmiş ki, sənə görə biz prezidenti narahat edə bilmərik. 18 dənə miyid gəlib, qalıb ortalıqda, prezident narahat olmamalıdır. Bunu da mən deyərdim ki, hələ
məmurlar özləri yaradırlar. Özləri bu hörmətsizliyi yaradırlar. Yəni qazilərinə qarşı, şəhidlərinə qarşı. Mənə hətta atamı gözü kör oğlu tutub basmışdılar da. Şəxsiyyət vəsiqəsi, oğlu vaxtı forma 9 idi, pasportu, batinkasına qədər götürmüşlər. Atam deyir, yaxşı, pasportu başa düşdüm, şəhərdən çıxmağımı icazəyim. Batinka ilə neynəmi istəyirsən, ayağım var, ayıqqabı giyinirəm, bunu subut edirsən. Yəni, bu cürə yəni, ağla sığmaz bir hərəkətləri mən uşaqlıqdan görürəm. Ağlıma gəlməzdi ki, yəni, ömrümün qalan hissəsində də bu haqsızlığından üzləşərəm. Təəssüflər olsun ki, üzləşdim, səbirləməkdən başqa da bir işimiz yoxdur. 2010-cu ildə də, yəni sözümü də nəyə gətirəm? Artıq üçün mənim atam şəhid olub, mən şəhid övladı sayılıram. Özlüyümdə mən şəhid övladıyam. Yaxınlaşmışam prezident aparatında həmin bu Ceyhungilin işinə əlaqədər ki, bəs bunları əhv gözlənir, ümid gözləyirik, nəsə bir işıq verir. Oranın işçisi, yəni qapıcı filan deyildi. Kabinetdə qəbul edən idi məni. Deyirəm, bəs mən şəhid övladıyam, filan kəsin qızıyam da, milli qəhrəman Rəhimov deyib, Albay Rəhimov deyib, Eyyub oğlunun qızıyam. Qaydım mənə deyəsən ki, atın ölüb sənə üçün neyiniyib? Dedim, düz deyirsə, mənim atam yaşasaydı, mənim üçün neysə eləyə bilərdi. Atam öldü, sizin kimlər üçün elədi ki, bugün siz kreslonu qucaqlayıb oturmuşsunuz. Kaş dedim, mənim elə atam kimi kişilər sağ qalaydı. Bugünkü gündə də necə deyərim, kişi simalı, namərd insanları məhdli dərs keçərdi. Vallahi elə bilmir, nə təbii ehtiyaclarını ödəyə bilmir, utanmaz, utanmaz. Bunu xərəkdə, güya ki, ədalət məhkəməsində, adamın sözü də deyəndə, indi ağzında, yəni, bir az qalır, o tutub yansını. Yəni, qətirib, əgər bu canlı bir şəhiddir, ona örmət qoyulmursa hamının gözünün qarşısında və saxta ittihamlarla bu adamları bu günlərində, bugünkü gündə də əgər bunu həbsində saxlayırlarsa, burada o sözün bitdiyi yer, yəni söz bitir. Amma əvvəlində də dedi Həci xanım, Həci Nəresli xanım da dedi ki, yəni nə heç kimdən inciməyə, nə gili güzar eləməyə haqqımız da yoxdur. Və bu günlərin, yəni ən azından yaşadığımız müddətdə gördüyümüz bütün hadisələrdən düzgün nəticə çıxardıq. Lazım olan işin arxasında olmalıyıq. Nəinki çəkişmələr, nəinki bölüşmələr, nəinki parçalanmalar. Bütün bunların içərisində mübarizə əzmi ilə, qələmi ilə, sözü ilə vuruşan xanımlarımızdan öndə olan Zümrüt xanım Yağmur iştirak edir. Buyurun Zümrüt xanım. Düşünürəm ki, hər kəs artıq kifayət qədərdir. Mən sadəcə olaraq statistikanı hər zaman kimi, bütün çıxışlarımda başladığım kimi deyim. Əbülfəz Bünyadovun durumu bəllidir. Abbas Hüseynin ayağında ciddi problemlər var, çünki bilirdiniz, o işgəncələrdən sonra başında və ayağında onun problem var idi və məndə olan son məlumata görə onun ayağında çox ciddi artıq problemlər var. 2-3 dəfə su çəkilib ayağından. Sonra Cabar Cabarovun qaraciyərində serroz var, yəni mətbuat üçün qorun deyilsin. Şamil Abdüləliyevin ayağında artıq çox ciddi fəsadlar var və mən onun tomografiyasını həkim aparanda göstərdim onu. Onlar dedilər ki, yəni çox ciddi fəsadlar olacağını, birazdan tamamən çox dözülməz ağrıların olacağını və əyağın 10-15 santim yığılacağını dedilər və Nigarla mən son danışanda yoldaşı o dedi ki, artıq əyağını demək olar ki, əyli ilə hərəkət elətdirir və baxmayaraq ki, biz dəfələrlə bunu çalışmışıq ki, onun cəza çəkmək, çünki qanunda belə bir şey var. Cəza çəkmə müddəti dayandırılır, əməliyyat olunur, təkrar cəza çəkmə müəssisəsinə göndərilə bilir və vəkil bunu dəfələrlə etsə də belə bir şeyə nail ola bilməmişik. Seyfəddin bəyin durumu, Sahil Zuzalının durumu yaxşı deyil. Yenə Fərhad Mirzənin də durumu siz bilirsiniz. Ceyhun Əliyevin də eyni şəkildə qaraciyərində problem var, xanımı deməsə də mən bilirəm. Yəni bu bizim içəridə qalan əsasən dindar məhbuslarımızdır və burada demək Azərbaycan Xalq Cəbhəsi partiyasından bilirəm ki, Babək bəyin onun qasında
problemlər var. Çünki onun Qarabağ qazisi döyüşərkən onun səhətində problemlər olub və işgəncələr verərkən də onu təkrar zədələyiblər. Qardaşı da buradadır. Mən... Onu mən bilmirdim açığı. Qısa şəkildə mən bunları demək istəyirəm, çıxış eləmək istəmirəm bir şey, amma xanımın dediyinə bir əlavə eləmək istəyirəm. Biz deyir ki, xalqdan narazı deyilik, mən də son dövrlər düşünürəm ki, Azərbaycan xalqını o davamlı tənqid etdiyimiz Molla Nəsrəddin jurnalının səhifəsindən çıxarmaq lazımdır. Nəhayət biz o motal papaqlı, ayağı çarıqlı xalqdan, necə deyərlər, inkişaf etmiş, sözün dalınca getmiş bir xalqın dünyanın parçasına çevirməliyik. Çünki bilirsiniz, əslində Qurani Kərimdən biz çox danışırıq, amma Qurani Kərim nədir? Sözdür. Yəni, Allahın bəndəsində dediyi sözdür. Öyüd nəsiyyə. Və dünyada bu sözün arxasınca getdiyi üçün öz azadlığına qoruşub. Azərbaycan xalqısa sözün arxasınca hərlik getmək istəmir. Çünki mən bunu nəyə görə deyirəm? Siz məni söz adamı kimi gələm, sahibi kimi təqdim etdiniz ona görə. Qısa olaraq bilirsiniz xanım, sizin sözünüz orada vardı o. Xanımlar dediniz ki, qorxurlar şəkil çəkdirmək. Və dediniz ki, xalqı qınamırıq. Mən də qınamamağa çalışıram. Amma mənim qısa bir Azərbaycan qadınlarına qısa bir müraciətim var. Niyə qadınlarına? Əgər biz özümüzü deyirik ki, müsəlmanıqsa və bütün müsəlmanlar Həzrəti Zeynəbdən danışır, düzdür mü? Və Zeynəbdən danışanda da həmişə onun nümunə gətiririk ki, o ərbəyinə baxdı, dedi ki, mən orada gözəllikdən başqa bir şey görmədim. Bugün dindarın anası, bax hələ bundan qorxursa, ki, mən şəkil çəkdirəcəm, mənim qardaşımı da aparacaqlarsa. Demək ki, hələ biz o, bax, mən o dindar xanımlarım, bəlkə də xoşlarına gəlməyəcək, onda Həzrət Zeynəbin adını çəkməsinlər. Çünki Həzrət Zeynəb altı qardaşın övladının altı aylıq körpəsindən də bildiyim qədərilə vas keçə biləcək ərdəmə sahib bir xanım idi. Nəyə görə mən Azərbaycan qadınlarına deyirəm? Çünki nəsli tərbiyə edən qadındır. Həzrət İbrahim bilirsiniz, Həcəri demək apardı, sərhaya qoydu da İsmailin. Onu kim tərbiyə elədi? O başını qılıncın, atasının xəncərinin qabağına uzada biləcək, iradiyə sahib olacaq bir oğul kimi yetişdirdi? Ana yetişdirdi, düzdür mü? Həcər xanım yetişdirdi. Bax, bugün Azərbaycan qadını da hələ bu cür övladlar yetişdirə bilməyəcəksə, hələ də birini həbs olunduğundan gözü qorxub, digərini də apararlar deyib qorxun içində bəsləyəcəksə, biz o başımızdakılarla haqq edə bilməyəcəyik. Açıq, xalqla açıq danışmaq lazımdır. Yəni, mən qınamadım, nə dedim, amma Azərbaycan qadınından açıq danışmaq lazımdır. Biz özümüzü çox böyüdürük. 3 illik, 5 illik həbsə gedir yaxınımız, faciə yaradırıq bundan. Bu faciə deyil. Bunu bu cəmiyyətə anlatmaq lazımdır. Bu qadınlara demək lazımdır ki, sən faciə yaşamırsan. Bugün sənin yoldaşın, oğlun, kimin zindandadırsa bu faciə deyil. Faciə bilirsiniz nədir? Bizim içimizdəki qorxu, bizim zeyniyyətimizdəki qorxu. Bu hakimiyyəti bəsləyən bu qorxudur. Mən buradan qısa olaraq, bax, o Azərbaycan qadınına o müraciəti ünvanlamaq istəyirəm ki, sənin bugün, rəzil gündə övladlarını işgəncə görməsinin səbəbi, sənin övladının həsrət çəkməsinin səbəbi, sənin nəsil və nəsil bu qorxunu tərbiyə elətdiyin o uşaqları ötürməndir. Nə vaxt ki, şüurlu şəkildə o tərbiyənin yönünü dəyişəcəksən, sənin istiqlalında olacaq, onda gedərsən şərəflə də Həzrəti Zeynəbin adını çəkərsən. Yox, hələ indilik hələ bizim mənimlə gəlir ki, özünə dindar deyən xanımların, yəni özünə müsəlman deyən dindar yox, çünki mən dindar bir çox xanım tanıyıram ki, onlarla gürur duyuram. Bax, müsəlman deyən xanımların məhərrəmli ayında ya Zeynəb deyib ağlamasına mənəvi haqqı yoxdur, əgər özünü müsəlman sayırsan. Buyurun. Çox sağ olun. Çox vaxt almaq istəmirəm. Hamı oruç, hamı yorulur. Sinaqda biraz ağır olur. Amma bir şey yadıma düşdü. Bayaq Əhlal bəyin çıxışında
qərara gəldim ki, əgər çıxış verilsə, yəni əvvəldə qərara gəlmişdim ki, çıxış verilsə də çıxış eləməyim. Bilirsiniz, beylər, buradakı insanlardan, yəni hələ mən hüquq müdafiəçilərin və tanıdıqlarımı, məhbusalələrini yaradırım ki, birinci gün və birinci ildə bir-birimizi tanıyırıq. Mən həmişə xüsusi komitələr yaradılmağındayım, yəni ayrı-ayrılıqda da kimlərin müdafiəsi üçün əleyhinə olmuşam. Bir də yığıncaqlarımızın mümkün qədər qeyri məsələ, yəni işçi tərkibdə keçirilməsi. Aydın məsələdə ki, yığıncaqdan yığıncağa da fərq olur və o gözlənilərdir. Amma Hilal bəyəndə bayaq adını çəkdi, İsrağa günkü yığıncaqdan sonra mənə elə gəldi ki, deyəsən, mənim bir balaca səhvirəm ki, doğrudan da elə iməsəmanlıqla işgüzarlıq arasında olan sərhəd gətirib sinizmə də çıxara bilər və hətta açıq aydın, nə deyim, qabağda qoyulmuş məqsədin alçaldılmasına da gətirib çıxara bilər. Yəni, Allaha çox şükür ki, mən orada iştirak eləmədim, hörmətli Zümrüt xanımın da məsləhətləşəndən sonra qərara gəldim ki, o yerdə iştirak eləməyim. Halbuki iştirak eləyəm, o başqa məkəndə olmalıydı o yerdə, iştirak eləyəcəkdim. Nəyə görə? Və sağ olsunlar bu başdan deyim ki, orada Sərdar Əli bəylə də, Hilal bəy də, Əvəz bəy də və hətta gözəlim də Pəmə Hüseyin də çox gözəl çıxış elədilər və elə bizim ürəyimizin sözünü dedilər. Amma orada bayaqdan Səhət Qadaş Bəyli dəstəsindən danışırıq. Orada mən belə başa düşdüm, sübut olunmağa çalışırdı ki, Yevrovizya məsələsi ümumiyyətlə durma məsələdir, ümumiyyətlə qanunla həbs olunublar, orada silah-milah məsələsi olub, Yevrovizya'da. Və ondan qabaqda elə Səhət Qadaş Bəyli dəstəsi haqqında bu söz olmuşdu ki, onlar Massadın agentidirlər, həm Massadın agentidirlər, həm Savakın agentidirlər, həm Çeroğunun, həm KKB-nin, o üçün dünyada nə qədər xidmətdə varsa hamısının. Bilirsiniz belə, mən üstünə gətirirəm, məhbus ailələrinə bugün demək olar ki, da heç lazımdır. Açığı da burada inciməli bir şey yoxdur. Çünki məhbus ailələri bu neçə ildə, hər halda mən bu iki il yarımdan, nə bilim, bu müddətdən, qısa bir müddətdən danışa bilərəm ki, gördüklərini gördülər. Danışanları da gördülər, boş-boş danışanları da, iş görənləri də, onların arxasında deyanları da, onların heç olmasa bir yalandan gəlib yada salıb salam verənləri də və bu mövzunu özləri üçün əlində qələt edib, hakimiyyətlə hansısa bir əlaqələr quranları və o mövzuda alver edənləri. İstəyir siyasi alver, istəyir maddi cəhətdən alver də elə. Məlum oldu ki, var imiş. Qabaqlar mən bunu bilmirdim. Doğrudan deyiləndə də mənə bilmirdim ki, orada siyasi alverdir. Desən də mən böyle siyasi alverdir, burada maddi alverdir var. Ona görə də gəlir iş o elə çıxır ki, üz istəyirəm, qadın həbsxanasında da, nə deyirəm, qadın zorunda. Həmən o qruplar, hüquq müdafiəçisi deyilən qruplar gəlib gedəndən sonra psixoloqun işi 1-5 artır. Yəni bir dəfə gəlib, gündə tutaq ki, psixoloqun yanında bir nəfər, iki nəfər, ümumiyyətlə heç kim gəlmirsə, həmən o qrup, o ictimai komissiya deyilən qrup, ora gəlib qadınlarla söhbət edəndən sonra əhbarədə, psixoloqun yanında bir gündə 32 nəfər bir gündə adam gedib. Həmən bu dəstənin, mənə adını da deyə bilərəm, Səadət Bədən Yarlı və dəstəsi ora gedirdən sonra. O qədər köpüt tərzdə, o qədər alçaldıcı tərzdə onlar xanımlarla, qadınlarla, qadın tutaqlarla danışıblar ki, ondan sonra psixologa müraciət eləməli olublar. Bu da gətirəm. Yəni, bilirsiniz, bir var qaşqayırlığın yerdə göz çıxartmağı, yəni qeyri-peşəkarlıqdan və yaxud hansısa başqa səbəbdən yaxşı iş görmək istədiyin yerdə o işi görə bilməmək, biraz zəvər vurmaq, bu başqa şeydir, bu bağışlanması şeydir. Yəni, ola bilər də indi hansımız peşəkarçıq arada olanda bir müdafiəçi olmuşuq və yaxud onun təsirini getirdik. Bir də var, bu işdən istifadə edib, bu addan istifadə edib, bu sahədə bu murdarlığı yaradanlar ona görə bu vəziyyətə gəlib çıxır ki, onlar da bilə-bilə gətirib bu vəziyyətə çıxırlar ki, baxın, ən hörmətli təşkilatın, yəni ən sayılan Azərbaycandakı 3 hüquq müdafiə təşkilatından birinin çağırdığı belə vacib tədbirə iştirak edən elə bulardı. Yəni, adi məsələdir, işi olan da olur, dərdisəli olan da olur, amma hər halda daha artıq iştirak eləməli idi. Bu nə ilə əlaqədardır? Artıq siyasi məhbus ailələrinin biraz bezməyi, biraz nə bilim, narazılığı ondan ki, narazılığı başqa mənədə narazılığı yoxdur, heç kimdən olmağa haqqı yoxdur. Amma nə istəyirlər? Heç olmasa bir diqqət, heç olmasa bir saymaq, bir yaxınlaşmaq. Axı, aylarda, illərlə yaxın gelməyənlər var. Düzdür, mən razıyam o fikirlə. Bayaqları, deyəsən, xanım işlətdi o sözü ki, elə məhbus ailələri var ki, artıq bunu deyə də bilirik. Artıq o siyasi məhbusların çoxsa azadlığa da çıxıb, tanınmış siyasi məhbusların dairələri olur var ki,
Özləri bizi yaxına bıraxmayıblar. Özümüz yaxın gelmişik, bizi itəliyiblər. Hamı şahidsiz bunu, yəni bir gizli bir şey yoxdur ki burada, hamımız bunu görmüşsünüz. İstəmişik yaxın gelməyə, amma axı tamam diqqətdən kənardan qalanlar da olur. Hamısına güc çatmır, hamısına yaxınlaşmaq olmur. Elə bir 3 nəfərin, 5 nəfərin bizi ilə bu namus eləmək olmur. Bir yandan da sözümü oğuzu da gətirirəm ki, da indi hamı bu haqda danışdı, mən bilmirəm, biraz o çeynəmək söz kimi çıxmasın. Vallah, billah. Ayrı-ayrılıqda siyasi məhbusların hüquqi, inadlı siyasi məhbusların hüquqi, siyasi fəaliyyətlə məşğul olan cəhbətçi, müsavatçı vallaha bundan heç nə çıxmayacaq, bunun heç xeyri olmayacaq. Nə bağlarımızı onun ötürü tez bıraxan dövrlər, nə onlar çıxandan sonra başqalarından əl çəkən dövrlər, bunu bıraxacaqlar, onu tutacaqlar, onu bıraxacaqlar gəlmə. 52 nəfər bıraxdılar, bu da 52 nəfər şeydən, ancaq elə Gəncədən gəlir, 27 idi, deyəsən, hə? 76. Oca 76, hələ mən o şeyi taymıram da, 3-cü qrup, 4-cü qrup, hələ mən 3 qrupdan deyirəm. Hələ tər-tər qədir qabaqda, arxayın olun, yəni o siyasi məhbusun sayı nə qədər ki ölkədə bu hakimiyyət var, bu murdar hakimiyyət var, bu quldur hakimiyyət var, belə də qalacaq. Ona görə, ay nə biləyim, gedib kimlərlənsə gizlin daşıqlar aparmaq, ay flankəs, flankəs bizim adamdır, görünə qayırırsan, bunun işini bıraxırsan, özünə hüquq müdafiəsi deyən adamlara bir otağımda birbaşa telefon olan prezident apartına adamlar bunu eləyəcək və məhbus ailələrdə gedib onların yanına gedəcəklərsə valla onda da mən bilmirəm, mən o məhbus ailəsi ilə bilmirəm, o necə köpünün yalanmalı, neynəmiyorlar. Deyirlər məsələ siyasiləşdirilməyin, nətərsə, yaxşı siyasiləşdirilməyək bəl bizim yanımızda neynirsiniz və ya biz sizin yanınızda neynirik və ya bağlarımız orada neynir. Aydın məsələdir, burada tamamilə günahsız səbəb olanlar var, tamamilə heç bir səbəb olmadan və bəhanə olmadan. Siyasi fəaliyyətlə məşğul olanlarla bərabər. Amma axı yaxşı, onda bəs nə edək? Axı özün deyirsən ki, ədalətsizliklə. Yaxşı, İlham Əliyevin bundan xəbəri yoxdur. Mehriban Əliyev amma bundan xəbəri yoxdur. Bunu hansısa bir polis edib, hansısa bir serjant edib. Axı bu bir balı başdan ilənir də. Ona görə o məsələ də mənə çatmır ki, kimlərsə hansısa bir yollar axtarır, kimlərsə təzə bir variantlar axtarır. Yol elə bir yerdədir, yol da birlikdədir, xanım da bəyə danışıqdədir. Hamımız bir yerdə bunun ötəsindən gələ bilərik. Bunun cəhbətçisi də, müsavatçısı da, realçısı da, inanlısı da, nə bilə, şiyyəsi də, sünnüsü də, hamısı. Başqa bir yol yoxdur, sadəcə başqa yol yoxdur. Demək, Zəfər bəy, biz o həbshaniyə gedən hüquq müdafiəçilərinə fərqli olaraq, yəni onlardan sonra deyirsiniz, psixologlar dəvət edirlər. Biz gedib qaydandan sonra bizim özümüzə psixoloq lazımdır. Əlbəttə, İkinci, mən o fikirdən o fərqləyə dedim, siz ne dediniz? O fikirdən razı deyiləm ki, komitələr yaranmasın. Uzağa gedmir, bax, Sadar Şəkərlə tutulan günü mən yarattım, komitə rəhbərliyi elədim. Çox sağ olsun, buradan tutulan əksəriyyətli üzvə oldu, Burak oldu. Sonra Rüfət Səfərov. Rüfət Səfərovun müdafiəsini çox güclü elədi. Yəni də sağ olsun Cümrüt xanım, ben burada oturan çox adamlar. Yəni sizin özünüz bıraxıldı. Qardaş, indi nə istəyirsiniz bu inancını kəsimli müdafiə eləyir ki, bıraxsınlar? İstəmirsiniz, bıraxsınlar. Ona görə də o komitə indi orada kim mən ad çəkməsək, kimsə gelirsə laf həbsxanda, məsələn, mən deyək ki, kim gəlir bir qabır? Fərqi yoxdur, o hökumət neydi, ya nədir və əslində çalışırdı ki, orada istifadə edir, neydə? Özü üçün yoxa düstallar üçün. Yəni, düstallar üçün nəsə bir iş görməyəm, bir nəzərlə. Ona görə də bu yan olsun, axırı bir xeyri olacaq onların. Görüşsünlər. Mən Zəfər bəyin dediyini yekunlaşdıraraq onu demək ki, yəni bilirəm ki, istəyirdi və onu da dedi ki, yəni bu Albert Pridmet olmasın. Əgər bunu yaradıramsa, mən bunu Albert Pridmet eləyəcəmsə, yəni özüm üçün, yəni maddi, mənəvi, bilməm, siyasi, o da ondan gəlir.